hekayəsidir ki, əslində doğrudan da dünən bu görüntüləri araşdıranda əməkdaşlarımız, əsasən Lalə Ülvi qızı da oldu hadisə yerində. Bu sevgi hekayəsi məncə elə çox danışılan sevgi hekayələrindəndir ki, həqiqətən də tüklərin biz olur Sadiq bəy. Doğrudan da bir balaca elə keçmişə baxanda, bir balaca keçmiş haqqında, yəni belə bir sevgi hekayələri olmu biz Leyli Məcnundan oxumuşuq. Biz Əsli Kərəmdən oxumuşuq, biz Romeo və Juliettadan oxumuşuq və s. Hətta mən sizə deyim ki, mən indi tarixi mövqeydən yanaşaramsa, Hitlerin də istəyən bir Eva Braun adlı bir xanımı olub. Məsələn, o uzun illər Hitler üçün, belə deyək də, canından keçməyə hazır olub. Uzun illər onun sevgisi ilə yaşayıb. Hitler baxmayaraq başı müharibəyə qarışmışdı. Müharibə ərəfəsində idi. Mən onu uzun illər bundan öncə oxumuşam. İndi yadımda qalanlardan deyirəm. Uzun illər müharibəyə başı qarışdığından o Evanın sevgisinə cavab vermirdi. Yəni, belə bir sevgi var idi ki, onun sevgisinə cavab vermirdi. Amma o hər gün, bir növ mən çox üzr istəyirəm. Ola bilər, yanaşmam yanlış olar. Amma haradasa oxşarlığı Həzrəti Yusifə Züleyxanın olan sevgisi idi. Yəni, eynən Hitlerdə də Evanın və Braunun sevgisi oxşar olub. Təsəvvür edin siz, təsəvvür edin siz. Axırda nə olur? Bilməyənlər üçün deyək ki, axırda Hitler müharibənin son ərəfələrində onun sevgisinə cavab verir. Yəni, onun sevgisinə cavab verir, amma bu sevgi hekayəsi bir gün çəkir. Bir gün. Və bundan sonra hər ikisi müharibə dönəmindən, gedir söhbət, hər ikisi intihar edir. Amma tarix boyu, biz hələ indi qarşıdan 20 yanvar gəlir, 20 yanvarda da bizim qəhrəmanlıqlarımızı görmüşük qardaşlarımızın, amma onların sevgilərinin də qəhrəmanlıqlarını görmüşük ki, biz onlar sevdiyi insanların dünyasını dəyişəndən sonra atdıqları addımları da gördük. Biri şəhid olur, biri də ölür və yenə də bir yerdə dəfin edirlər. Əslində, onlar da bir növ sevgi şəhid olurlar da bu cür deyək. Dəhşət. Bu sevgidə Sadiq bəyin qızının da sevgisi. Nahidə idi qızın adı. Nahidənin də sevgisi. Düzdür, övladı var idi Yusif. Bizim bir sujetimiz olacaq. Biz Yusifə elə açıq formada bir sujet hazırlamışıq ona. O uşaqdır hələ təbii ki, o hələ 2 yaşı tam-tamam olmayıb. İndi mən xahiş edəyərim ki, uşağı orada bir müvəqqəti qoyarıq o otaqda. Xanım özü də gələcək, Nahidənin anası. Nahidə və yoldaşın adı nə idi? Fəxri. Fəxrinin də sevgisi çox danışılacaq. Bugündən gəl danışda. Fəxrinin də sevgisi dəyişəkdir. Görüntüləri var, onların bir yerdə olan görüntüləri var, ateş var bizdə. Baxa bilər isə, mən baxdım, görüntülərə baxdım, evlərinə baxdım. Belə deyək, günlər sonra, bax, budur görüntülər, söhbət Nahidə və Fəxridən gedir. Monitorumuzda da təqdim edəcəyik, bəli, var, burada da var. Mən xatırlatma verim. Deməli, Nahid Fəxri avtoqəzanın qurbanı olur. 15-16 ildən sonra Yusifi tapırlar. Daha sonra bir qəza olur. Bu qəzada Fəxri dünyasını dəyişir. Bu dərdə dözə bilməyən... Nahidə isə dünyasını dəyişir. Bir gün, cəmi bir gün onlar bir yerdə dəfin olunublar. Bir məzarda hətta, ayrı-ayrı məzarda yox, bir məzarda dəfin olunurlar. Bu sevgi hekayəsi kitablara düşəcək bir sevgi hekayəsidir ki, biz görmüşük, bəylər görmüşük, 10 ildən sonra uşaq olmur, uzaqlaşır. 5 ilə dözməyənlər var, 3 ilə dözməyənlər var. Reallıqdır. Amma Nahidə Yusifi gözləyir. Fəxri Yusifi düz 15-16 ildən sonra qovuşur o Yusifə.
Daimi tamaşaçılarımız deyəcək, xəyalən də sevgisi elə o cürdür. Xəyalə də 16-15 ildir, illərdir uşaq həsrətindən. İnşallah bu günlərdə mənim yaxşı xəbərlərim olacaq. Amma bu sevgi kitablara düşəcək bir sevgi sayılır. Amma nə baş verir? Sadiq bəy studiyamızdadır. Sadiq bəy nəvəsi üçün Nahidənin, o cümlədən oğlum deyir, əslində Məzahir bəy də dünən telefonla qoşulanda qızım deyərək müraciət edildi. İndi bu hadisədən sonra, yeni baş verib hadisə, danışacaq təfərrüatlarını. Bu hadisədən sonra, bu olaydan sonra mülk var, üstəgəl ortada bir uşaq var. Və bu uşağa görə iki doğma insan, bir-birlərinə can deyən insanlar düşmənə çevrilir. Sizə hələlik alın mən ora, zəhmət olmasa. Qoy keçsin Orxan, keçin o biri otağa zəhmət olmasa. Keçin. Sağranı gələrsiniz. Hər adama qismət olmur belə sevgi. Hər adama qismət olmur belə sevgi ki, bu sevgi Məzahir bəy studiyamızdadır. Gəl. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Əyləşin. Əyləşin. Buradan əyləşin sizlər, ikinizlər. Məzahir dayı qoy burada əyləşsin, siz orada əyləşin. Siz nəyisiniz? Qardaşısınız. Allah rəhmət eləsin. Məzahir dayı, kimdən gəldiniz? Yoldaşınız da gəlir. Balaca nədən gəlirdi? Gedik hətta onu biz reklam arası danışacaq. Reklam arası danışacaq. Allah rəhmət eləsin. Keçənlərinizi rəhmət. Nəvənizi neçə vaxt, Can? Mən istəyirəm... Baba gəlir. Yusuf budur. Yusufu qoy göstərim. Yusuf, bax, əmilər yaxşı çəksin. Əmilər çəksin. Can. Məzahir bəy, Allah rəhmət eləsin. Siz dünən Sadiq bəyə də başsağlığı verdik, sizə də veririk. Çox sağ olun. Dəhşətli sevgi hekayəsidir əslində bu. Amma burada bəzi qaranlıq məqamlar da olacaq. Mən bir sujet təqdim edəcəm. Gəlində ekspertlərimiz də gələcək. Aytan xanım, siz də xoş gəlmişsiniz. Danışacaq, yəni bu sevgidən danışacaq. Necə tanış olmuşdu oğlan Fəxri Nahidə ilə? Aminim, aminim. Bir kənddə yaşayırdıq biz. Bir kənddə, hə. Yəni, indi şəhərə baxmayın da, kənddə söz tez yayılan şeydir. Mənim özümə çatdı ki, oğlum əsgərliyini çəkib gəlmişdi. Mənə çatdı ki, oğlum filan qızın dalıyla gedir. Hətta mənə sual verənlər oldu ki, məllim, razı olarsan mı? Dedim, onlar bir-biri istəyəndən sonra mən kiməm ki, nə deyərəm? Bir valideyn kimi xeyir dua verə bilərəm. Elə oldu ki, Allah ölənlərinizə rəhmət eləsin. Qızımın 16 yaşında oğlumla qoşulub qaçdılar. Gətirdim, el adəti ilə Gəncə şəhərində, Çənli evində toy elədim. Bu adam yox idi. Sadiqdir. Gözlədim, gələndən sonra getdim, barışıq elədim. Mənə dedi ki, üzə danışıram, mən daldıqda danışmıram. Məllim kimi deyirəm, yəni. Mənə haram olar ki, mən bir kəlməni o üzbuyuza yayındırım. Mənə qayıtdı, dedi ki, qardaş, bilirsənmi, indi mənim bir hazırlığım yoxdur bu uşaq üçün. Dedim, qardaş, yetər ki, siz xeyir dua verin. Ayrı sizdən heç şey istəmirəm. Bax, bu cür barışığı keçirdik.
aradan bir il müddəti keçəndən sonra gəlin, gəlin təqdim. Bunların uşaq problemi yarandı. Bəli, siz buyurun. Uşaq problemi yarandı. Və bunları mən həkimə salası oldum. Daş keçəndən başlamış Gəncə şəhərinə, tadım Bakı şəhərinə. Bu da xarici pasport kimi də gətirmişim. 3 dəfə İrana aparıb gətirmişim. Dalbadal. Bugün get, sabah gəl. Sabah get, o birisi gün bu da buradadır. Kömürün peçatları buradadır. Yəni bir cür çıxmasın, hədsiz xarç çəkmişəm. Hədsiz xarç. And olsun bizi yaradan Allah. Xoşbəxt elədiniz. Bilirsiniz nədir? Mənə suallar verirlər. Dəfələrlə 100 nəfər bəlkə. Ay müəllim, bunların yaxşı. Bu qədər vaxtı axı evlatları olmur. Nə fikirləşsin? 16-cı il olub. Demişəm ki, heç bir şey. Onlar özləri bir-biri sevərək evləniblər. O mənim oğlumdur. O da mənim qızım yoxdur, qızımdır. Həmi gəlinimdir, həmi qızımdır. Və and olsun Allaha, heç zaman aramızda mənim ya gəlinimlə, ya evimizdə ümumiyyətlə bir söz söhbət indi evdə daha olur, bəzən görürsən olur. Amma bizdə ay toba, heç bax can deyib canı işitmiş. Heç tam səmimi, heç bir dəfə oğlunuzla söhbət elədinizmi? Bu Nahidənin övladı olmur. Yox, ay toba, üzür istəyirəm, bu balamın canı üçün qətiyyəm. Qətiyyən eləmədi. Dilinizdən belə keçmədi? Yox. Beyninizdən? Heç cür keçmədi. Heç cür, çünki mən oğlum qədər də gəlinimi sevirdim. Yəni, bəlkə inanacaqsınız. Dünən ancaq qızım dediniz. Yox, inanırıq. Dünən zəngdə ancaq fikir verdinizsə, tarzı. Bəli, elə demişsiniz. Qızım, bax, uçur. Elə münasibətimiz olub. Heç vaxtı bir turş gəlməmiz belə olmayıbdır bir-birə. Nəhayət, demək, 15 il tamamında... Bir Yusif gəldi. Bəli, 16-cı ilində Yusif gəldi. Hər birimiz istər, o tərəf istər, biz tərəf, hamı... Çox üzr istəyirəm, Məzahir bəy. Gələcək bu söhbətə, siz dediniz ki, hətta mənə deyirdilər ki, uşağı yoxdur və s. Nə cavablar olurdu yoldaşınızdan, qardaşından və yaxud da belə, yəni nə barədən? Hansısa söz ola bilər ki, məsələn, bir yara ola bilər, Nahidədə və yaxud da kim desən? Yox, ay toba. Özlü cavablarım verir. Əlimi nə tərdiyim, Qurana basarım, biz müsəlmanıq, qətiyyən. Heç vaxt olmuyor. Qaldı bu biri tərəfindən də. O da gələcək. Yusuf dünyaya gəldi. Yusuf dünyaya gəldi. Hər birimiz sözsüz ki, sevindi, şadlandıq, şad olduq. Və bu il, oktyabr ayın 10-unda evdə idim. Sadıq kişinin telefonundan mənə bir zəng gəldi. Elə bəli, qardaş, eşidirəm deyəndə, gördüm səs bunun səsi deyil, amma səsindən tanıdım qardaşım. Mən nə cür xəbər versə bu hadisəni yaxşıdır. Paxını maşın vurubdur, ölübdür. Təcili gəl. Axı, belə verməzlər bu xəbəri. Səni dərdin alın. Mən oradan nə cür biz gəlmişik, onu bir Allah bilir. Məzahir bəy, çox üzr istəyirəm. Bu neçə illər ərzində, bu cinayətlərin içində bəzən bu zəngləri işdirəm. Hətta ailələr deyir, mənə zəng elədi, qardaşım dedi, ölüb. Yəni, bunu risk eləmək lazımdır. Demirəm, Sadiq bəy dedi, qardaş dedi və s. Onu qoyuruq kənara, amma olur belə şey. Buna hansı qəlblə, hansı yanaşmayla birbaşa belə zəng edib adam bir söz deyə bilir? Həmin anda onların özləri də elə bir stresdə olurlar ki, bu emosional stresin içərisində qəflətdən verəcək xəbərin fərqinə varmırlar. Amma mən o morqda işləyən həkimləri də, indi salam deyəm, yaxşı həkimlərimiz. Təbii ki, indi həkimlərimiz soyuqqanlı olurlar. Sərt olurlar, birbaşa, yəni, hətta bəzən bəzi xəstəliklər var ki, deyək ki, onkoloji xəstəliklərdir. Dərhal xəstənin üzünə deyirlər. Amma bunu psixoloji cəhətdən hazırlayıb dedikdə, təbiidir ki, psixoloji insan düşüncəcə ki, mən bunu dəf edəcəm, həqiqətən də bunu dəf etmək olur. Elə onkoloji xəstələrimiz var ki, artıq 14 ilə çatan bir onkoloji xəstəm var ki, mən ondan çalışıram. Yəni, mən nə edirəm, Aycan xanım? Yəni, soyuqqanlı da olsa insan, yəni zəng edəndə istəyir həkim olsun, istəyir kim olsun, birbaşa telefonda bunu demək, bu dəhşətdir. Emosional stresdə onun fərqinə varmırsan.
varmırsan. Biz deyə bilmərik ki, onu bilərəkdən etdi. Yox. Yəni, sonunda yox, onun da qardaşının balasıdır. Siz deyirsiniz emosional, nə bilim, o cümlədə soyuqqanlı. Axır bu adam xəbər verir də. Yəni, biz İraq olsun, olsa düşünərik ki, görə mən necə deyim ailəsinə, necə danışım, necə... Siz görürsünüz, siz həssas insansınız. Siz dərhal birinci onu düşünürsünüz. Amma o insan həmin anda emosiyalar onu idarə edir. Əlində qalıb, bilmir nə etsin. Mən necə deyim deyərək, yəni o düşüncə ona gəlmir. Dərhal deyir ki, durma, gəl, bu hadisə baş verib. Görsünüz, onun atası onu deyə bilməyib, qardaşı deyib. Ki, orada nə var, ver, bura mən deyəcəm. Olur bəzən, bax, belə hadisələr. Məzahir bəy, aldınız mən üzr istəyirəm. Xəbər aldım. Yox, qoy, deyək, danış, yadınızda sax. Bu boyda yalan, böhtan. İndi o, siz qardaşınızın yanındayın. Emosiya verirsə, siz reaksiya verirsiniz, çünki bu həqiqətən düz deyir. Mən demirəm, ola bilər. Birinci, mən zəng eləmişəm. Mən demişəm ki, vurulub, avariya düşübdür, ağırdır. Hətta Fəxrinin dayısınla da söhbət eləmişəm. Ən nəhayəti yolda olanda da... Olmur elə yazılar, çıxartmaq olmur. Aha. Yolda olanda da... Bəzi qurumlar aldadır ki, səs yazılar çıxsın və s. Belə şey yox deyir. Mən yalan danışa bilmərəm. Yoxdur belə bir şey. Gəlin. Belə şey yoxdur. Yəni, biz duraq alladaq ki, qeydiyyata düşüb və s. Tıxacıları anlayırıq, əyləşin. Əyləşin, orada. Aha, dəyişərim, əyləşin. Yox, dedilər, immunitetin aşağı düşüb. Aha, sağ ol. Xəstələnmişəm biraz dərmanı. Sağ ol, Allah köməyiniz olsun, əyləşin. Bu məsələlərə fikir verməyin, yəni, əsas burada, indi yaxşı, qoy bir görək... Bu bir düşmən mövqəyidir. İndi qoy deməlidir, Sadiq dayı, dünən siz danışdınız, indi onlar da danışmalıdır, sujetlərim olacaq yer gəlmişlər. Tamam, zəng elədilər ki, oğlun ölüb, birbaşa. Amin müəllim, sizdən çox xahiş edirəm, qarşı tərəfindən, mən demirəm ki, o fikrin söyləməsin. Söyləsin, nə bilir, nə deyirsin, mən də öz fikrimi söyləyəm. İndi burada ekspertlərimiz var. Nə dedim, bu ekspertlər bizi kimi insanların arasından seçilmiş şəxslərdir. Onlar istər savadına, istər hər bir cəhdinə. Onlar özləri bir nəticə çıxararlar. Mən durum deyim belə, sən deyinəm belə. Dəyişməyə gəlməmişsin ya. Təbii ki, gəlməmişsin. Onu gələ bir qısa aramız olacaq. Mən bir məqamı yenə də qeyd edirəm yeni qoşulanlar üçün. Bu sevgi hekayəsidir, dəhşətli sevgi hekayəsidir yeni qoşulanlar üçün deyirik. Düz 15 il Nahidənin övladı olmur. 15 il. Və daha sonra Fəxri ilə Nahidənin o qədər bir-birlərində möhkəm sevgiləri olub ki, Fəxri avtoqəza keçirdir, görürsünüz, avtoqəza keçirdir, Nahidə buna dözmür. Yeganə balası qaldı, 3 yaş hələ tamam olmamış. Babanı biraz ola bilər, tanımır hələ soyuqqanlıdır. Bir gün biz psixologumuzda xahiş edirik ki, insanlıq xatirinə o babadır deyə bir söhbətimiz də olar. Bir qısa aradan sonra o sujeti də təqdim edəcəm. Dünən Yusifi, bizim Lalə, anasının atasının məzarına apardı. Vay, orada necə babası ilə dua eləyir? Necə babası ilə əllərini açıq dua edir? Evinə getdilər, ev söhbəti də var burada, mən açıq deyim. Bir mülk mübahisəsi başlayıb artıq, hələ yeni bir hadisə olmağına baxmayaraq. Evinə gedən kimi orada bir səhnə var. Görəcəksiniz, valla adam özünü saxlaya bilmir. Uşaq evə daxil olan kimi bilir də oyuncaqları haradadır. Birbaşa oyuncaqlarına qaçır. Qısa bir ara belə qayıdırır. Qısa, çox qısa bir ara belə. İnstagramdan Amil Xəlil səhifəsi 510-33-99. Bizim qaynar xəttimizdir, anonslar təqdim olunur təbii ki sizə. Bir daha deyirik, Nahidə və Fəxrinin sevgi hekayəsidir. 20 yanvar günü yeri gəlmişkən bizim canlı buraxılışımız olacaq. Mən buradan səslənirəm, 20 yanvarın canlı şahidlərini belə efir vasitəsilə dəvət edirəm bura. Çünki onlar çoxdan görüblər, mən də danışmaq istəyirəm deyənlər var və s. Qonaqlarımız da olacaq, tarixi yanaşmamız olacaq. Kimlər ki var, elə zəng eləsinlər ki, 5-ci günü mən gəlmək istəyirəm və gəlin. 20 yanvarın daimə yaddaşında saxlayan canlı şahidləri çox xahiş edirəm. O məqamları gizlətməyin, sizi studiyamıza dəvət edirik. Gəlin, davam edəcəyik biz. Yusiflə bizim əməkdaşımız həm evlərinə getdilər.
təbii ki, Sadiq bəy də getdi. Siz qayıdan kimi danışacaqsınız. Həm də Yusif anasının məzarını ziyarət elədi. Mən onu açıq təqdim edirəm, çünki bu görüntülər görünməlidir və əsas da, belə deyək, bəzən bu kimi addımlar atmaq istəyənlər, istəyir avto qəzası olsun, istəyir, deyir o söz var, hər zaman deyirik, ya zəlzələdən və vəlvələdən, bu addımlar atılanda biz düşünməliyik, balalarımız da düşünməliyik. Bugün Nahidə xanımın olmaması, üstəkə atası söhbət Fəxridən gedir, Fəxrinin olmaması bir uşağı ortada qoymaqla bərabər, biri var, ata olmayanda deyirik, yarı parası yoxdur, bulanda heç para yoxdur, nə ana var, nə ata. Baxaq Yusifin o görüntülərinə. Nə bu ev? Çox çətin. Çox çətin. Çünki bu evə mən qızım çox çətin. Ərinin bir sutka bir gün dözmədi da, bir gün. Mənim qızım ərinə, öz qaynatasına, qaynanəsinə, öz elinə, obasına o hörməti qoydu. Amma onun qaynatası, qaynanəsi, dayısı, o birisi, bu birisi kimlər var da, onlar mənim balamın bu evini satdığa qoydular. Bunun evini, mənim yox. Mən bugün varam sabah. Mən infarkt keçirmiş adamam. Mən bax, bir dəqiqə də ölə bilərəm. Amma bu var, bunun evinə, bunun heç nəyinə toxunmaq olmaz. Biz yığışırdıq 5-10 manat. Mən, o birisi, bu birisi belə də, qohum əqrabada. Bunların ətrafı hamısı bizim qohumlardır. Məzər orada deyir ki, deyir, o Nahidə dedi ki, mənim ata evimdən bir adam bura gəlməsin. Əgər doğrudan elədirsə, nətər gəlib burada evə alırlar bunlar?
oxuyur deyirəm, ay. Məni bağışla, bizi məcbur elədilər. İnanın ki, mən, inanın ki, bəlkə də Azrailoların boğazına çöküb desəydi ki, balanızı vəziyyət edin. Faxı da razı olmazdı ki, bu uşaq o evdən geçsin, ayrılsın burada. Bunlar da ayrılsın qoymazdı, o da razı olmazdı. İnanın. Anılar bu uşağı tamamıyla buradan her şeyden ayırmak istiyorlar. Mahir Beycil gelip miyiz? Bircə dəfə şeydə gəliblər, 40-dan 3-4 gün sonra gəliblər. Qırxı verdilər öz evlərində bunların ocaqları, yurtları, yuvaları olurlar. Öz evlərində verdilər, cəmaat gələcək. Biz cəmaat gəlmişdi, onsuz da 7-dini verdiniz. 40-dan sonra da bircə dəfə bura gəliblər. Hər ikisi bax bu məzarda dəfn olundu. Həm Nahidə, həm Fəxri. Hər ikisini bir məzarda. İndi bir Hacı Rahim də yoxdur burada. Bilmirəm indi bu düzgündür yoxsa yox. Bu təfərrüatlara daxil olmuram, amma hər ikisi bir məzarda dəfn olunurlar. Çünki onların sevgiləri buna, mən belə deyərdim, icazə verir. Yəni onların sevgiləri buna izin verir ki, onlar bir məzarda dəfn olundular. Yusif də inşallah Yusifin gələcəyi üçün indi başlayacaq söhbət eləməyə. Bax, bu Yusifin belə deyək, nə anası yenə də deyirəm var, nə atası var, amma Yusif bu dəqiqə müzakirə predmeti olub. Nə baş verir? Dünən iddialar gəldi Sadiq bəydən ki, evi satmaq istəyir Məzahir bəy. Belə bir iddialar var. Nəvəmi almaq istəyir, amma Məzahir bəy dedi ki, bəli, nəvə bizdə qalmalıdır. Amma nələr baş verəcək? Çıxaq. Nələr baş verəcək? Biz gedişatda biləcəyik. Amma orada bəzi məqamlar səsləndi. Qardaşıdır yeri gəlmişkən Fəxrinin. Təbii ki, təsirlidir, təbii ki. Məzahir bəy, ilkin sualı belə ünvanlamaq istəyirəm. Buyurun. Hələ də təbii ki, istəyiniz nəvənizin, Yusifin sizdə qalmasıdır. Bəli. Niyə məhz? Deyim də. Bəli. Amil müəllim, bu hadisə baş verdiyi ilk gündən... Rahat, qoy ora. Yoldaşın bir qızı 20 il bundan əvvəl köçübdü, bizimlə qonşuluqda yaşayır. Və uşağı yoxdur onun. İlk günkü hadisə baş verəndə bu uşağı o qızın qucağına verdi. Və belə şey elədilər ki, ma dediyin, bu buna lazımdır, bu da buna lazımdır. İndi mən niyə razı olmadım? Bu xala evdə olmuş olsa, ərə getməmiş olsa, ondan sonra ayrıca evi olmasa, onu deyim, iddia var olsa, ki, o kağızı tapın o məktubu telefonda. İddia var ki, Nahidə dünyasını dəyişəndə vərəsə kimi, belə deyək də, daha doğrusu əhd edib, vəsiyyətnamə yazıb ki, bir növ elektron vəsiyyətnamə deyək buna. Öz telefonunda yazıb ki, bəs uşağım, çünki Nahidənin də bacısının illərdə övladı olmur. Çox qəribə hekayə də bundan ibarətdir ki, illərdir Nahidənin də yoldaşı, Nahidə də bacısı ərdədir, övladı olmur. Və əhd edir, indi mən o telefonda oxuyacam o mesajı, ki, uşaq verilsin bacıma. Bu söhbət də son zamanlar çıxdı, yəni dəfindən 40 çıxandan sonra bu söhbət çıxır. Məzahir bəyə də narahat edən məqamlardan biri odur. Davam edin, mən oxuyacam mesajı. Bəli, Amil müəllim, yəqin ki, bu məsələyə bizdən daha dəqiq Tağı müəllim yanaşar hüquqşünasında. Hamı yanaşacaq, buyurun. Belə bir şey deyim. Mən o baxımdan razı olmadım ki, mənim uşağım, doğmam, yadigarım gəlib kənddə başqa bir ocaqda böyük tayfadılar. Onların familiyası Rüstəmov gedir. Kimi? O dediyib, Yeznəsinin. Biz, mən Umudovum. Uşaq da familiyası, adı familiyası, yəni Umudov. Gedir, mənim familiyamdadır. Mən öz uşağımı gedib özgə qapısında yoluxacam və orada özünə yeni əmi tapacaq, yeni baba tapacaq. Mən qalacam qıraqda. Bunu qəbul eləyə bilmədim, ona görə mən razı olmadım. Və
Ve bu meseleni de işimiz oturanda dedim, kardeş, ben kayımlığı bilirsen size niye vermiyorum? Sizin bu cür məqsədiniz var. Bu məqsədə görə mən qayımlığı razı olmuram sizə bilirəm. Bəs indi sən deyə görüm, sən hansı səbəbdən razı olmursan ki, qayımlıq mənə verirsin. Heç bir söz tapmadın sualımın qarşısında. Heç bir olduğu kimi sizə deyirəm. Qayıtlı bu... sözü nə oldu? Deyirəm, o uşağın aparı vat familiyasını dəyişərsiniz. Böyüründən bir nəfər qayıtlı ki, ay Sadık qardaş, nə deyirsən sən? O uşağın familiyası nədir, Umudov? Bu kişinin familiyası nədir, Umudov? Onu dəyişdirib nə yazacaq? Mən demişəm dəyişərik. Bəli, sən Allahdan qormursan. Allah qənim olsun yalan deyənə. Amin. Yalan deyən Allah. Amin. Bu mesajı oxuyum. Deməli, xahiş edirəm. Xahiş edirəm. Çox xahiş. Çox xahiş edirəm. Sadiq bəy, xahiş edirəm. Və Zahir müəllim, xahiş edirəm. Sadiq müəllim, xahiş edirəm. Deməli, mesaj elə hadisə günü. İndi türk dilində tam bilmirəm tarixi. İndi bir saniyə. Taxıya yazır. Bir saniyə, nə olar, çox xahiş edirəm. Nahidə dünyasını dəyişmiş yoldaşına mesaj yazır. Elə bir gün sonra. Ay ömrüm, məni nəfəssiz qoydun. Balamızı balasız Aliyə əmanət edirəm. Allahdan xahiş elə, yanında mənə də yer ayırsın. Bala izni evində qoyduq, sadəcə baxsın, yekələtsin, hər kəs məni bağışlasın. Mən sevgimsiz, ömrümsüz, nəfəs ala bilmirəm. Sənə ona görə yazdım ki, biz görüşəndən sonra hamı vəsiyyətimizi bilsin. Balamı bacıma əmanət edirəm deyir. Və bu gecə yuxuma gəl, mənə yol göstər. Ölümündən saat yarım əvvəl. Bu gecə yuxuma gəlib mənə yol göstərsəydin, bəlkə güclü olardım. O da gəlməyib. Tağım əllim, olar sizə bir sual deyirəm, hüquqşünas kimi, sənin dərdini alın. Buyur. Bu məktubu əvvəla məndən buram ki, mənim dünəndə dedim, qızım yazıb. O cümlələr mənim qızımın deyil, qızım orta məktəbi üçlə anasının xatirinə qulaq asıb. Kurtarmış bir adamdır. Bu telefonda kameranın karşısında mesajın tarihi olur. O demirəm, yox. Gəlib kameranın karşısında özüm asıbdır ki, qoy məndən sonra kimisə incitməsinlər. Bunda bu düşüncə var da. Yaxşı, bircə kəlmə səsli mesaj atardı. Elə həmin o ipin altından səsli mesaj atardı. Və deyirdi ki, həqiqətən səsli mesaj atardı. Bir dəqiqə. Adamlar var. Kodun neçədir bunun? Mesajı gör, tarixinə bağlı mesajı. Bir rayonda yaşayırsınız. Burada, yox, onlar Kürdəxanda yaşayırlar. Ya, indi mən sizə bir məntiq deyim mi? Bir dəqiqə, mən bax ona görə çevirdim. Deməli, gedirəm hələ, gedirəm. Hələ bu qızın səs... Fahri səs atır, o yazı ilə cavab verir. Yəni, bax, mən məntiqlə yanaşıram. Nə sizin tərəfiniz, deyəm, nə sizin. Baxın, bax, Allah şahidim olsun. Gəlin başdan gedək. Baxın, çox xahiş edirəm. Bax, mesajlar, bax, ancaq yazışma. Baxın, ancaq yazışma getdi, bax, gəlirəm, bax, nə lazımdır, video atdı. Bax, səs atı faxı ona da yazı ilə cavab verib. Baxın, getdim artıq 2 aydır gedirəm. 3-cü aydır, görürsünüz. Yəni, deməyim odur ki, adamlar var, qızlar adətən səs atmaqla çox arası olmur. Belə qızlar da var. Baba, ancaq yazışma. Düşünə bilər, yanında kimsə var. Görürsünüz. Nəysə bunları. Bax, belə bir şey demirəm mən ona. Bir şey demirəm. Amma... Bircə şey de deyim da mən. Bu mesajı belə fərz edək ki, o yazıb. Mən inanmıram onun yazmağına. Cümlələrə inanmıram. Yəni, düzdür. Mənim qızım çox qürurlu, qürurlu. Meydir tümariyə ancaq deyirdi ki, ay mənim nəfəsim, sənin Allahın yanında böyük hörmətin var. Allaha yalvar, qoy sənin xatirən üçün bizi də qəbul eləsin yanına.
O hələ rəhmət İfaqının cənazəsi evdə olan vaxtı onu başının çiyninə qoyub yanında uzanıb ancaq bu söz o onun öz cümlələridir, öz sözləridir. Məzar Məmməd, sizi çox gözəl anlayıram, amma gəlin bir reallığa baxaq. İstər ətrafımızda, istər qonşularımızda, istər eşitdiyimizlərdə. Ümumiyyətlə, əgər bir qızın bacısı varsa, o hər zaman deyir ki, mənə bir şey olarsa, mənim övladıma bacım baxsın. Bu qızların yəni düşüncəsidir. Hətta bax, gördüyünüz bu ekspertlərin arasında da, onların da xanımlarının, istər mənim özümün də. Yəni, insana elə gəlir ki, mən düşünürəm ki, mənə bir şey olsa, mənim qardaşım daha yaxşı mənim övladıma baxa bilər. Amma onun xanımı düşünə bilər ki, Allah göstərməsin, ona bir şey olarsa, mənim balalarıma bacım baxsın. Yəni, bu düşüncə realdır. Biz onu daha hürmətli qarşılayaq. Çünki illərdir, yəni o ailədə böyüyüb, o ailədə, yəni bacıdır da, yəni bu bunun qanıdır. Ola bilər. Bu bunun qanıdır. Buna görə söz-söhbət salmanı deməz. Amma Məzahir Bəydə yüksünün orada qalmasını bilir. Amma efirin başlanğıcında diqqətimi çəkən bir məqam oldu. Dediniz ki, oğlunuz sevib, siz razı olmuşsunuz və daha sonra oğlunuz onu qaçırdı. Bəli. Oğlunuz qaçırdarkən mən bu ataya sual vermək istəyirəm. Heç mi içində, yəni hansı duyğular yarandı, halallıq vermirəm, məni qoydun, qaçdın? Yəni belə bir fikirlər oldu mu? Amma tam sən mi deyin? Çünki burada bir məqam var. Xanım, ata yox, mən biz inanslı adamlarıq, mənim evim, ailəm, uşaqlarım, inanslı adamlarıq. Onlar onu qaçırdanda, mənim qızımın 16 yaşı vardı, çəfərməmiz 17 yaşını keçmişdi, yəqin geri olardı. Mən Rusiyyətdə idim ki, 5-6 ay Rusiyyətdə işləyib gəlirdim o aralıq, o ərəfələrdə. Mən işləyim ki, götürüb qaçırdıb. Mənim ümumiyyətlə, nə onda, evdir, hər söz söhbət olur. Mən uşaqlarım, yəni üzr istəyirəm, 4 uşağım var, 4 də qıraqdan gəlmə, yəni gələn kürəkənlərim və gəlinim. Mən bunların 8-nə də həmişə öz balam kimi baxmışam və 60 yaşım var. Ümumiyyətlə, həyatda mən bəddua eləməmişəm, eləmərəm də. Onu aparıb, o xəstə olub, o İrana aparlanda mənim yoldaşım onun yanında olub. Bir dəqiqədə, əşi, gədib harada qalıbsınız? Yox, gəliblər burada, Bakıda harada qalıblar? Bunun öz qohumlarının evində qalıblar, ayrı yerdə yox. Pasportu yox idi, o İrana getməyib. Onu xəstə gətiriblər Bakıya, bunun qohumları olub. Elə deyin də, siz dediniz İrana yeri, ona görə özünə çıxdı ki. Yəni, İrana aparanda söhbədi, İran məsələsində. Orada mən Rusiyyətdən pul göndərmişəm bunlara. Orada, o ərəfədə də mən yenə ancaq və ancaq ona dua eləmişəm onlara. Bilirsiniz, insan ola var, belə atalar çox var. Atalar var, hər cürə, hər cürə. Əlbəttə ki, ömürü küsülü qalan atalar. Yəni, hər cürə atalar var. Ancaq mən, yenə deyirəm, mən inançlı adamam, bəddua'dan qorxuram, ehtiyat edirəm. Çünki bunun iki başı var, şərdən çox qorxuram. İndi onları bildi, bax, indi o kişi də nəvəsini istəyir. İmumiyyətlə, yox. Sadiq bəy, kişi də nəvəsini istəyir. Amil məllim, siz deyirsiniz, ev istəyir. Mən an istəyirəm Allaha ki, Allahda böyük ant yoxdur. O uşaqlar ki, elə olandan sonra 10 gün orada Məzər müəllim deyib ki, Sadıq, səndən bir xahiş edin, deymişəm, buyur. Deyib ki, uşağı verməyə problem deyil, amma onun adına, familiyasına dəyməsinlər. Demişəm, Məzar müəllim. Kim dedi onu? Məzar müəllim, Hadiyev. Mən də demişəm, Məzar müəllim, sən nə danışsın, kim onun adına, familiyasına toxuna bilər ki? Və mənim kürəkənim də bugün onu qəbul eləmir. Yaxşı bir şey düşün, dedim. Qətiyyə. Nəyə qəbul eləmir? Çünki deyirək ki, mən o uşağın götürüb qayğısını çəkib, əziyyətini çəkib, onu böyütmək, mən balcımın vəsiyyəti üçün götürürdüm. Bir halda ki, bunlar belə narazılıq var, mənə lazımdır ki, mən onun yükünə, altına girməyə. Elə deyil axı, elə deyil, düz danışmırsınız. Yaxın tutun mikrofonu. Düz danışmırsınız, qardaş. Nəyi düz demirəm? Elə onu düz demirsən ki, bəs kürəkənin sabahlar bu telefonu oxuyub, görməyib ki, bu vəsiyyət eləyibdir. O istəyib, birinci qəbul elədi. Bir dəqiqə, mənim qulaq asın, bu rəhmətə gedən adamlar, indi mən bilirsiniz, belə şeylər deyirsiniz, sabahları. O kürəkənin yoldaşı rəhmətə geçsin, o kürəkən də özünü öldürəcəksin həyat yoldaşı üçün. Öldürə bilər. O sevgi, ayanda, sayanda, milyonda bir dənə adamda olur.
İlhamla Fəriz, bir dəqiq müəllim, xahişim. İlhamla Fərizənin toyunu mən oxumuşam. Mən onların sevgilərini görmüşəm, elə toyda görmüşdüm. Ancaq siz ağsaqqal adamlar, iki nəfər adam oturubsuz burada, Məzar müəllim, sizə də sözüm var. Buyurun. Əsəbləşirsiniz, əl-ayağınız əsir. Bəli. Sizə ürək xəstəsi keçidə, xəstəlik keçidə, siz səhv buraxırsınız bu yaşınızda. Deyirsiniz ki, o qardaşa adınız izləsin. Sadıqdır mənim. Sadığa, o sizinlə müəllim deyə müraciət edir. Amma siz ona deyirsiniz ki, tərbiyəsiz. Tərbiyəsiz yox, o deyir. Öyle söz demək. Yox, yox, tərbiyəsiz söz işləmək. Dedin ki, türmədə yatıb çıxmışsan. Bəli, bəli. Türmədə, türmədə yatan tərbiyəsiz olmur, bir dəqiq. Onu o efekt demədi ki, olsun. Milyonlarla, yox, olmaz, türmədə yatanların da xətrinə dəyir. Bəyəm, türmədə yatan səndən məndən deyil. İnsandır. Milyonlarla adamlar yatır, olan ünvanına çatdırırsan sən otursun. Olmaz demək. Bilirsiniz nətərdir? Hər kəsin bir dənə taleyi var. Bəli. Sabahlar buradan çıxanda bir haqqı... Elə sizi burada, bu dəqiqə... Amin bəy ayrılmasaydı siz də türməliydiniz. Vurub öldürəcəkdiniz bir-birinizi. Allah eləməsin. Olmaz belə şeylər. İndi bula. Verəcəm, İndi, söz verəcəm. Bir dəqiqə. Yox, mənim söhbət açıqlamalarım... uşaqdan gedir, yoxsa mal-müşkdən gedir. Hər ikisindən. Hər ikisindən deyəcəksiniz. Mən bir təşəkkürlərimi edim. Hər ikisindən gedir yeri gəlsin söhbət. Hər ikisindən. Çünki Sadiq bəyin iddiası Məzahir bəyidir. Mən Məzahir bəy söz verəcəm. Təşəkkür edirəm. ACSEF-də təşəkkürümüzü bildirək. ACSEF-də təşəkkürümüzü bildiririk. Boğazda xoşa gəlməz hisslər olursa, ağrı, yanma, qaşıma, öskürək, dərhal ACSEF sorma pastilini qəbul etməyə başlayın deyirik. Tərkibində daxil olan maddələr anında hərəkət edərək, əziz tamaşaçılarımız, o qıcı olma, belə deyək, boğazda ağrılar, göynəmə, şişmə, mütləq ACSEF-dən istifadə edin. Yəni, mən bunu sponsordur deyə demirəm. Həqiqətən də 5-ci günü görmüşdünüz mənə haldaydım. Tağım əlində özü buradaydı. Mən doğrudan da bax bu iki vasitədən istifadə elədim. Çox mükəmməl təsiri var. Dedim, daha ürəklə də belə deyək, təqdim etmək olar. Ürəklə də təqdim etmək olar. Siz də yoxlayın. Ala bilməyənlər, tapa bilməyənlər və yaxud da satışı ilə məşğul olmaq istəyənlər Ulduz 7700 şəhər nömrəsində. Ulduz 7700-a bax, zəng edirsiniz, pulsuz danışırsınız, məlumat alırsınız. Azər Hüquq Mərkəzi sponsorumuzda təşəkkürümüzü bildiririk. Tağ Hüseynova müraciət edin. Biz təbliğat apardıq. Yenə də var studiyamızdakı polisdən, qeydiyyatdan insanlar çıxarılıb. Tağım əlim, sən demə çox adam bilmirmiş heç. Və artıq təşəkkürlərini bildirirlər, amma müraciət edirsiniz. Qiymət də cibə uyğundur, mən bunu deyim. Rahat formada qeydiyyata düşəcəksiniz, sizin də şəxsiyyət vəsiqəniz olacaq. Mülki məsələlərdən tutmuş, yəni boşanmalara kimi mütləq Azər Hüquq Mərkəzinə müraciət edin. 055-727-37-37-070-727-37-37 o cümlədən 050 ilə də zəng edə bilərsiniz. Tağım əlim özü şəxsən qəbul edir, deyilmi? Təbii, təbii. Və digər təşəkkürüm isə Qarabağ Xalq Təbabəti və Astepatiyayadır. Ahı Musayeva, baxın, iğnəsiz, əməliyyatsız müalicələr və müayinələr mümkündür. Yeganə olaraq Bakıda Qarabağ Xalq Təbabətindədir. Yəni, bunun ikincisi yoxdur. Hətta İsraildən və Rusiyadan da həkimlər gəlir bu fevral ayında bu təbabətlə tanış olmağa. 6 əsrlik bir tarixə malik olan bir ənənədir. Gedənlər çox razıdır. Elmira xanım, Şeyx Əbdül, Niyamətdin bəy, Elsəvər müəllim və s. bizim göndərdiklərimizdən hər kəs razıdır ki, belə İkram müəllim ağız da olsa danışır ki, deyir, adə bunu mənə niyə çoxdandı demirdim. Bax, bu cür söz işlədir. Sizlər də 055-727-36-46-ya zəng edin, ətraflı məlumat alın. Yəni, diz ağrıları, oynaq ağrılarına tutmuş, xanımların xəstəliklərinə kimi hər biri Aytan xanım əllərinin dizlərini atır. Yox, görmürəm Aytan xanım mən. Aydın 055-727-36-46. Digər təşəkkürümüz qayıdışdır. Günümüzün bəlası, narkomaniyaya son qoyaq deyirik. Bax, yerləşdirilirsiniz, bəzən də valideynlər deyir ki, ay qardaş, valla getmir, bu oğlum getmir, qızım getmir. Sizin bir zənginiz kifayətdir. Özləri gəlir, özləri söhbət edir, özləri avtomobillə əyləşdirib aparırlar mərkəzə. Dost münasibəti var qayıdışda. 055-442-4440. Düz dedim yəqin ki, nömrəsini. Bəli, zəng edə bilərsiniz, müraciət edə bilər, 422, yox, yox, yox. Aydındır, qısa bir ara verək, yaxşı tağım mənim, bu borc olsun mənə. Qısa ara verək, bir qızıl söhbəti də var yeri gəlmişkən. O görüntüləri Məzar bəyə təqdim edəcək ki, görə bu nə məsələdir, yəni açılmışdır, belə deyək, çəkiliş şərəfəsində. Hər birinə, biz qısa arada, çox qısadır, qaydan kimi danışırsınız o barədə, dedik ki, bu nəvə ilə bağlı Tağım müəllim qanunun tərəflərini deyəcək. Bir zəng də gəlib onu da deyəcəm sizə.
Aydındır. Aydındır, aydındır. Xahiş edirəm, davam edirik. Yenə də deyirik, burada uşağın məsələsidir, Yusuf bəyin məsələsidir. Buyurun, bir-bir qısa-qısa. Məzahir bəy, izlədiniz və iddialar var idi dünən. Həm uşağı götürməklə bağlı, həm evlə bağlı. Buyurun, söz sizdədir. Amir müəllim, mənim heç zaman evlə, mülklə iddiam olmayıb. Hətta təklifim nə olubdur? Demişəm, gedək sənə notarialını dilimdən kağız verim. Gedək sənə Quranam deyəcəm. İş o yerə çatıb ki, demişəm, gedək o qoşa məzarın üstə Quranı qoymam deyəcəm ki, mən mal, mülk hesab istəmirəm. İstədiyim ancaq balam. Ona görə balalarının meydini sattın. Ona görə balalarının meydini sattın. Nəyi satmışsın? Nəyin? Qəza ilə bağlı ehtiyatsızlıqdan da qulaq asın. Çox xahiş edirəm bu barədə danışmayaq. Nə üçün deyirəm bu barədə danışmayaq? Qərarı verən atasıdır. Hamımızın da başına gəlir. Avto qəza olur. Əgər ailə başçısı isə biz ona heç nə deyə bilmərik. İncimir Məzahir bəy və o cümlədə Sadiq bəy. Mənim də başıma gələrsə, İraq olsun, heç kim sığortalanmayıb. Təbii ki, ehtiyatsızlıqdandırsa, ailə bağışlayır bunu. Hələ mən sizə bəzi dünyanın ölkələri, mən bunu çox sağ olun deyə demirəm. Bəzi dünyanın ölkələri, dünya ölkələrində vəziyyətlə qan pulu sığorta ödəyir, heç kim həbs olunmur. Bu reallıqdır. Gəlin, bu barədə danışmayaq. İraq olsun, inanın Allaha Sadiq bəy, min İraq olsun, oğlunuz olardı. Qəza keçirərdiniz, qalardınız o kişinin qapısında. Ki, bağışlasın sizi, bir saniyə. Amma o gətirdi, ağzımıza çırptı, 18 min pulu. Ağzımıza, 4 kişinin ağzına çırptı. Yo, o sizin ehtiyacı da. İndi verdi, pulun bağışladı o da. Bağışladı, olur o. Bağışlamağın o çağrısı, ona polis karıştı. Pulu çırpan adama, mən balalarımın meydini bağışlamaram. Sən, ay Sadiq bəy, siz kızınızdan danışın. Qan ahını bağışlamaram. Yo, indi o sizin Allah tərəfindən olan fikriniz, aydındır. Biraz əvvəl biz hamımız deyirik ki, Allaha inanırıq, Allaha inanırıq və s. Allaha inanırsınız mı? Bəli. O bir söz var, siz daha çox inanarsınız yoxsa iblis, şeytan? Hər halda iblis şeytan mələkdir deyir, mən də siz daha çox inanırsınız Allah'a. Mən özümə inanırım. Amma iblis Allah'ı görüb. Görüb də, o daha çox inanır. Ona görə deyirəm ki, bu sözləri bəzən... O görə şeytanlıq elə, mən görmə inanırım. O inanır, o inanır. Yəni deməyimiz odur ki, bu dini tərəfləri də biz insani tərəfdən də danışaq da bu məsələm. Buyurun, Tağım əllim. İndi cazə verim mən. Bir saniyə səbirli olun. Çünki kifayət qədər dinlədim. Əvvəla, oğul onundursa, bağışlamaq hüququ ondadırsa, qoy bağışlasın. Heç kim deməz ona. 2 yaş yarımda uşaq. Yox, gəl belə real danış. Ona sonra qaydacaq. 2 yaş yarımda uşağın, 2 yaş yarımda uşağın fikri soruşula bilməzdir. Siz də bunu bilirsiniz. Ona görə də bunu biz qurcalamayaq. İndi 18 minlə 180 minlə fərqi yoxdur. Amma ki, belə pulsuz da bağışlaya bilərik. Yəni, biz buradan təbliğat edirik. Əksinə ki, bağışlayın. Yəni, bu qəsdən olmayıbsa bağışlamaq daha məsləhətdir. Sizin mübahisənin konkret həllini bugün tağı buradan ya ancaq təxminlə danışa bilər. Eləcə də Amil bəy, eləcə də digər ekspertlərimiz. Amma şəriətin hökmü ilə, siz dediniz ki, mən inanclı ailəyəm. Şəriətin hökmü ilə sizin qızınız o evə gəlin köçün. Artıq qızınızın yaxşısı, pisi, ona nə məxsusdursa hamısı o ailəyə aiddir. Şəriətdə budur. Qutardı, getdi. Maraqlanın bu verilişdən sonra bütün şəriət hökmlərinə görə uşaq valideyn boşananda da, hansısa bir hadisə baş verəndə də ata tərəfə verilir. Bu işin dini tərəfidir. Bunu qoyduq kənara. Yəni, biz hər dəfə Allahı əgər şahid çağırırıqsa, onda deməli, Allahın qanunlarını da bilməliyik, Allahın kitabını da açmalıyıq və orada da o yazır. Bunu qoyduq kənara. Amma işin mənəvi tərəfinə indi istirəm insan kimi, çünki bizə baxanların hamısı inanclı deyil. İnanmayanlar da var, ateistlər də var, çoxdur. Deistlər də var, deyir, Allah inanıram, amma heç bir dinə inanmıram, çoxdur. Bunlar ayrı məsələ. Mən sizə bir şey deyim. Gəldik uşağın məsələsinə. Əgər həqiqətən də evin davası yoxdursa, ev heç kim üçün önəmli deyilsə, mən belə bir təklif eləyərdim. Çünki o evin haqqı bu kişidə, bu xanımda və belə deyil, o tərəfdə daha çoxdur. Çünki onların ətrafıdır, onlar orada xərc qoyub, nələrsə eləyiblər filan. Əgər razılaşa bilirsinizsə, bir dostcasına düz deyib, Cavanşir mənim bu ayaqlar o qədər gözəlmişsiniz. Dedi ki, belə sevgilər çox nadir halda olur. Fəxr edin ki, belə bir tərbiyəli övladlar böyütmüşsünüz. Yəni, saf sevgi ilə bir-birini istəyənlər. Düzdür, qızınızın elədiyi səhvdir, bilirsiniz. Yəni, dinimizə görə də səhvdir. Amma nəysə, bu, heç olmasa siz mehriban qalın. Qoy elə uşaq da. Rəsmi ola bilsin, onların qəyyumluğuna verilsin. Çünki onun soyadıdır, onun
qanlıdır. Yəni eyni şey sizin də başda gəlsə, siz də bilirəm ki, ata olaraq, ata oğul atası olaraq uşağı istəyərdiniz. Amma evə dəyməsinlər. Çünki bu evdə belə deyək də sizlərin daha çox haqqı var. Mən belə düşünürəm. Sizin əgər doğrudan istədiyiniz övladdırsa, məncə mehriban, bir-birinizi təhqir eləmədən çox rahatsa, deyə bilərsiniz ki, qardaş, hadisə də olub da, sən də dindar adamsan, baxıram, get maraqlan, o bu da, da belə deyək də, dini hökmləri bilən adamlar var, soruş, hər şey qalsın. Burada bizim qanunlarımız bunu həll eləmir, açıq deyim. Bu hakim deyəcək, ata tərəfə verilsin, bu hakim deyəcək, ana tərəfə, bu deyəcək, daş keçən havası yaxşı, uşağa yaxşı düşür, sağlam böyüyəcək, obri edəcək, yox. Bakıda məktəblər daha yaxşıdır. 4 il belə mübahisə gedir. Yəni bu bütün dünyada yəni, belə. Yəni öbür hakim deyəcək ki, hakim var ki, Bakıda məktəblər hər zaman deyirəm, düzgün qərar vermir, amma ədalətli qərar verir. Hakim də var ki, ədalətli qərar verir, amma düzgün qərar verir. Bax, hörmət, çox hörmət elədiyim. Yəni bu psixoloqlar, baxın, psixoloqlar içində çox hörmət elədiyim Ayten xanım oturub yanımda. O da deyəcək o şeyi. Psixologiya elminə görə mütləq həqiqət yoxdur. Hər kəsin özünə görə bir həqiqəti var. Məsəl üçün, mən baxıram 9 görürəm, sən baxsan 6 görürsən. Müsəlmana görə donuz haramdır, xristiyana görə halaldır, amma donuz dəyişməyib, durub yerində. Düzdür? Amma mənə görə Allahın həqiqəti mütləqdir, qutardı. Gəlin Allahın gözü ilə baxaq, onun həqiqəti ilə baxaq ki, burada nədir? Hansı addım atmağa məsləhət görürsünüz? Mən şəxsən deyirəm, barışıq mövqeyi, Cavanşir mənim çox gözəl. Bu çünki məhkəmədə bu xəmir çox su aparacaq. İnanın mənə, yenə edirəm. Həm onun anasının, atasının dəfn olunduğu yer nəzərə alınacaq. Mehribansız daha yaxşıdır burada. Çox böyük bir abırsızlıq olacaq bu iş məhkəməyə getsə. Mənim şəxsən həqiqətə daxili bir toxundu mənə ki, uşaq məsələn sizə tərəf çox yönəlmədi. Amma bu mehribanlıq olardı, təzə baş verirdi hadisə. O uşaqla, nə bilməyə, yəni ünsiyyət kəsilməzdi, belə deyərdim. Buyurun, Məzahir bəy. Amil müəllim. Hadisə olan günü gələndə hazırlıqlı üzr istəyirəm hamıdan. Evlatlarım da gəlib. Mən şey elədim ki, aparım Gəncəyə. Çünki bizim bütün məzarlarımız Gəncə ətrafındadır, Gəncədədir. Nə yaxşı ki, ani olaraq mən bu qərarı qəbul elədim. Qayıtdım, dedim ki, uşaqlarım, dedim aparmalım. Dedilər, niyə, ata, niyə aparmasın? Dedim, bilsən, niyə aparmıram, ay bala. Mənim qızımın başına Allah bir qafaz salıbdır. Buradan mən bu nəşə aparsam, bir qafaz da mən salmış oğlan bunun başına. İkinci udar alır. Bu da buradadır, uşaq da buradadır, ev də buradadır. Bu qədər ağ apaq, gözlə. Uşaq da buradadır, qoş deyim, yalan, sən yalan qəbul elə. Qızı yox, siz oğlunuzun dəfni ilə bağlı müzakirə apardınızmı harada? Bəli, bəli. Aparmaq istəyirdim. Sağ idi da, dedim ki, burada dəfni. Sağ idi, sağ idi. Sağ idi. Tamam. Dedim, aparmıram. Bu səbəbə görə aparmıram. Qoydum burada. Sonra qızımı rəhmətə gedəndə, belə deyim da, mən bunun ikisini də apara bilərdim. Bunun ikisi də mənim evladımdır. Bu o günləri bana onun üstündə belə nətər deyim ki, deyirəm, mən anlamıram ki, sən nə demək istəyirsin? Deyirəm, onun ikisi də mənim balamdır. Nətər nə demək istəyirəm? İkisini də aparardım. Uşaqlarıma dedim ki, Sadıq dinin xatirini aparmıram mən. And olsun bizi yaradana. İstəyir inanın, istəyir inanmayın. Dedim ki, onların xatirini aparmıram. İndi uşaqdan söz düşəndə, həmişə qadınlar arasında özüm eşidir. Sadıq qaydırdı ki, o işdə söz Məzahir müəllimindir. Nə desə heyl olacaq. Znaşit bu məni alda verilmiş. Bir vaxt eşitdim ki, savunçıda gəlib yoldaşı ilə qəyimliqla maraqlanır. Getmişəm ora. Bir vaxt eşitdim ki, gəlib daş kəsəndə qəyimliqla maraqlanır. Getdim ora. Axırda buna şey eləyiblər ki, o uşağın qeydiyyatı haradısa ora baxmalıdır. Ondan sonra gəlib bizim rayona müraciət eləyibdir. Sonra verdiyim təklifləri mən dedim. Bu kişinin mənə verdiyi təklifi deyim. Bu uşaq uşaq içində olmayacaq. Bu tək. Mənim qızımdan ayrılsa, bu udar yeri alacaq yenidən. O qızın deyil, ha. Vermişdi onun qucağına. Onu mən nə tər araladım. Axırı yoldaşına, qayınına zəng elədim. Dedim ki, bizim aramızda bilirsiniz ki, mübahisə gedir. Bu nə cür nəticələnəcək bilmirəm. Siz niyə bahis olursunuz bu işə? Ondan sonra onlar o uşağı dartdı, apardı evlərinə, qoymadılar. Yəni, o nə öz gönlü ilə getməyib, nə kiminsə sözü ilə getməyib. Sahibləri dartdı, apardı. Amma
burada əsas məqsəd bunun üzərindədir ki, demək bu sözü xüsusilə o müəllimə deyir. Bunun da sözüdür. Mən belə demişəm, belə də eləyəcəm uşağı. Laf qızımı boşandırıb o evə gətirmək istəsə də o uşağı alıb verəcəm ona. Bax, məsələ bu yerdir. Axırıncı mana verdiyi dəvətə baxın. Olduğu kimi deyirəm, and olsun bizi yaradana. Gəlibdir, deyir ki, qayımlığı da sağ verirəm. Uşağı da sana verirəm, bir şərtlə. Şərtini də görürüm. Sən bana notarialını davernus ver. O kadınla mən hesab edir. Dedim ki, Sadıq, nə arızdın ona? Deyir ki, ondan 150 min manat pul alacağım. Ay, her ayda da 1000 manat Yusuf'un... dedim, ay kişi, sən nəsilini dolandırmak istiyorsan, yoksa Yusuf'un dedin. Eğer oradan 5 manat da olsa, tağım əllim, milyonların karşısında bunu deyirəm. Öz pensiyamdan da mən kəsib o balamın, nətər deyim, gələcəyi üçün yönəldəcəm. Ona verilən qayımlıq puludur, yardımdır. Onun bir dənəsinə əl toxunsa, əl kəsilər. Qaldı o biri tərəf, orasını da deyim sizə. O biri tərəfdə məhkəmə baxacaq. Məhkəmənin sözsüz ki, siz məndən yaxşı bilirsiniz. Məhkəmə sonda bunun üçün nə isə eləyəcək. Ondan əlavə də əgər olsa, onun bir qəpiyinə toxunan barmaq əl kəsilər, barmaq kəsilər. Haramı olar həyatı ona. Evi satmaq niyyətində olmuşsunuz. O qətiyən, qətiyən. Demişəm ki, gedək and üçün. Heydər. Demişəm ki, gedək and üçün. Mən demişəm o sözü. Demişəm ki, evi sataq buradakı evi. Siz demişsiniz? Yox, qayını, qayını. Əşk, qayınım kimdir? Fakt özü, əşk, sən qayının, sənin qayınınla məsləhət nəşmək üçün oradan bir iş görə bilmək. Ay, çəlli dəfə deyir. Sən dünən də o söz dedin, elə onun üçün də mən təpəsdə bura gəldim. Bilirəm, əşi. Amma görürsən, bugün deyir o söz deməmişəm. Bizə nə lazımdır ki, evin satılmaması? Sizə nə lazımdır bu dəqiqə, Sadıq bəy? Mən deyim. Gəl səmimi. Mən deyim. Ev satılmasın, uşağın adına qoyulsun. Qoy deyim, Zəzəvin. Ev qətiyyən toxunulmasın. Həmin sözümü yerə deyirəm. Toxunulmuyordu. Biz Zəzəvimiz. İşte məhkəmədə. Mən getmişəm, bu adam mənim... Qoy, mən bunu kimi laf başdan başlayayım, olar mı? Tam başdan başlamadı, hə? Yox, uşaq ki, faxı ki, qəziyə düşəndən, zəng elədim, bunlar gəldilər. Ən nadir, mənə çəkdilər qırağa. Yox, onları qəza söhbətləri gəlməyin, də? Qardaş, mənə dedi ki, mən bu oğluma aparırım. Mən dedim, get gəlinlə məsləhətləş, əgər razıdırsa, apar. Mən bir söz demirəm. Bu getdi, gəlinlə də məsləhətləşdi, gəlin də dedi ki, ay məzarəmi, xaş edən faxını mənim əlimdən apar, alma. Və qaldı, elə deyil. Bunun qalmaq məsələsi bu olur. Bunlar içəri girən kimi, mən bir söz deyim, əvvəlcədən onu deyim ki, bu əstağfurullah şikayət mənasında demirəm, olan olayları deyirəm. Adamlıqdan söhbət edirik, insanlıqdan bir-birimizi başa düşməkdən. Təhqir etməyək bilməyək. Qeyr, qətiyyən. Yəni deyirəm, bu qətiyyən şikayət eləmirəm. Bunun ailəsi mənim anam, bacımdır, ağ ailəmin dibində. İçəri girən ki, anadır. Biraz da xəstə haldır. Başladı hay-küy salmağa və mənim əri, neydi, qabağında olan qızımı döyməyə, vurmağa. Onu işitmişdim, istəmişdim deyə. Eşidirsiniz, yox, mən bütün orada məclisdə olan cəmaat bilirəm. İndi ağızlı, odlu söhbəti var da. Mən deyirəm, şikayət mənasında demirəm. Şikayət deyə də otur. İnsani formada deyirəm ki, mənim hətta qızım elə vurdu ki, birində də, qızım buna sərt dönəndə, anası böyürdən qızını çəkdi. Mən də dedim, Aysir, Aysir deyirdik, adın Aydə idi. Qız özünü toparladı, nə demək istəyirəm? Mənim, bax, cənazəni aparmağa çox böyük təmkinlə, xaişlə dayandırmışam. Birinci, niyə deyirəm ki, sən onu ömür boyu apara bilməzdin. Niyə apara bilməyəm? Sən bu məzahir olsaydı, niyə? Mən orada bir söz dedim. Dedim, məzahir müəllim, ayrı adam, ayrı bir adam bu söz təşrifimə ailəsəydi, ona ayrı cavab verərdim. Sən məzahir müəllimə deyirəm, məzahir müəllim, nə cür məsləhət bilirsən elələ, amma gəlinlə məsləhətləş sonra. Bu sözü məzahir müəllim. Yəni, bunun şəxsiyyətinə hörmətim həmişə olub. 18 ildə bizim aramızda heç bir söz söhbət olmuyor. Aradan 10 günün ərzində ki, bu adam Allaha and içirəm. Allahdan başqa böyük andı ola bilməz. Mənim kürəkəmindən də mən soruşmuşam, o uşağı ki, kimə vəsiyyə deyilir? Və yaxud Cavanşir mənim ola bilsin, düzgün ifadə edə bilmədim. Ona dedim ki, o dedi ki, mən uşağı götürərəm, saxlayaram, problem yoxdur. Ancaq buna vaxt lazımdır. Bu gözlənilməyən bir hadisədə qız elə olandan sonra. Biz, hə, bir söz də deyim, deyir, qızın məktubuna şübhəliyəm. Qızın evlərində, qızın yanında
Biz getmişik öz evimizə. Bilən baxdınız bir 200 metrə daralmış. İki bacısı qalıb yanında. İki qoytada yatıblar. Və 3-4 otaq, o 4 otaq. Bütün bizim Kəlbəcər cəmaatı da, yəni ki Faxının atası, anası, qohum əqraba da bu hadisə olan vaxtı. Məktub yazıb, saat, nə bilim, 4-də işləmiş olub, 4-də qalmış nə? Təxminən 5-in yarısında Müzəffər dedi ki, mən xonada yatmışdım mətbəxtə. Aysel gəldi, otağa hərləndi, çıxdı. Neyse, gedib hadisəni elədi. Eynim, aydın, hadisəni elədi. Hadisəni elədi, oldu. Yəni, bunun anasının da, deyir ki, anası müəllimədir, o yazın, onun cümlələri ola bilər. O cümlə, birinci sözlər onun öz sözüdür. O sözü çünki cənəzənin üstündə... Olsun, heylə qəbul elədi. Olsun, nə deyir? Yox, yəni bütün hamısı böyükdən, şəhər, şəhərdə, o birisinə qalan yerdə. Mən getdim, dedim ki, qədər... Mesajın atılma tarixi var da, orada dördə işləmişdi. Sağadı var, tarixi var. Yəni, əgər ölüm sağ ikən atılıbsa, hər şey aydındır ki, özü yazıb. Yəni, biz o xırda nüanslara gedib... Yəni, onları siz bilirsiniz ki... Çox uzatmayaq, hə, müzakirə gəldi. Bu yazılı şəkildə versə, imza qoysa, ekspert yoxluyu nürək verər. Ən nəhayət. Amma telefon mesajıdır. Bəlkə mən yazmışam. Mənim bura gəlməkdə sizdən kömək istəməm... İstəyiniz evin əsas uşağın adında qalmağı deyilmi? Bəli. Məzahir da, nə deyirsiniz bu uşaq? 18 yaşı olar, özü bilir. Amil məllim. Bir dəqiqə, diqqət. Amma da qaydacaq, o cavabı verəcəksiniz. Bildiyim qədər Yusufu görməyə gələnlər var sizlərdən. Qo bir Yusufu gətirin, başqa söhbət edin. Yusuf gəlir əmrisinin qucağına. Tamaşaçılarınıza zəng eləyiblər ki, bir Yusufu yaxından göstərin. Göstərək də Yusufumuzu. Bir yaxından baxsın, Cəlal əmrisin. Cəmlar əmrisin. Kim gəlib Yusufu görməyə? Gəlsinlər, gəlsinlər, Məzahir bəy ilə gəliblər. Bu əmrisinin uşağı ilə, bununla yaşın uşaq. Əmrisinin uşağı da, gəl, gəl, gəlin. Əmrisinin uşağı gəlib bura, gəlsin. Gəl, gəl. Vay, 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 gəl, gəl bir öpüyüm, gəl bir maç eləyim. O da babaya baxır. Əmrisiniz, belə çəkin, qoyun qalsın. Əmrisi uşağı, əmr uşaqları. Tanısınlar, bir-birlərin tanısınlar, nə olar, bax. Oxşuyurlar, hamı deyir, oxşuyurlar. Bax, getdi babasına, atasına getdi. Ver qardaşımıza danışsın, adı nə idi? Müzəffər, başqa söhbət edir, çünki uşaqlar var. Uşaqla bağlı nəsə demək istəyirsən, yoxsa digər mövzunə bax. Danışaq, onda mən Yusufu yola salım. Yusuf, nədə utandın? Əm oğlun gördün. Gəl, gəlin. Gəl, hoppa. Ay, ay, gəl. Elə bir yerdə geçsinlər oraya, aparsın əmrisi oynasın. Yusuf, Yusuf, sən də get qaqaşla oyna. Gedin. Adınız nə idi? Mənim adım Müzəffərdir. Müzəffər. Müzəffər. Allah rəhmət eləsin qardaşım. Mən də zalda əyləşən müsiflərimizi və tamaşaçıları salamlayıram. Sağ ol, Allah kömək. Sadıq dayı deyir ki, saat 5-in yarısında Müzəffər oyaq olub. 5-in yarısında mən oyaq olmamışam. 5-in yarısında yuxuya keçmişəm. Öz qızlar, o birisi qızlar. Aydanla, o birisi Yasəmən. Bax, belə sual verim sənə. Necə bir gəlin idi Nahidə? Çox yaxşı. Çox yaxşı. Çox gözəl. Biz ondan Allah hamd olsun, yəni bilənlər bilir. Biz gəlin qayın kimi yox, qardaş bazı kimi böyümüş. 16 yaşından bizim evdə böyüyüb. 16 il Sadıq dayının evində olub, 18 il bizim evdə. Yəni onların evindən çox bizim evdə olubdur. Yəni gəlin baxımdan, gəlindən narazılığımız yoxdur. Sadıq dayı bayaq atama yüksək səslə deyir. Sadıq dayının özü and içsin, namaz qılır da, dindar adam da. And içsin, əlin Qurana basın ki, mən Məzahir müəllimə bayaq atam dediyi sözləri təsdiqləsin ki, deməmişəm. 150 min manat, 150 min manat pul alacağım. Ayda da 1000 manat pul kəstirəcəm. Mən deyim, qulaq asın. Söhbət necə olub? Getmişəm ən axırıncı söhbətimizdə. Getmişəm ki, Məzar müəllim deyir, yox, illah çalışır. Demişəm, ay Məzar müəllim, bu uşağa travma yaşadır. Bəylər və s. bu heç. Hə, ma deyib ki, mən qəyyumluğu mən götürüm, amma apar uşağı sən saxla. Demişəm, yox. Qəyyumluğu dövlət kimə verər, uşağı da o saxlayacaq. Ma verəcək, mən saxlayacağım, sağ verəcək, sən saxlayacaq. Aylarla gətirim, sən saxla, məndə olsa. Səndə olsa, mən apararam, mən saxlayaram. Demişəm, ma notariusda kağız ver ki, mənim balalarım, özüm, nə vaxt istəyəsək, uşaqla görüşə bilərik. Sən mani olmayacaqsan.
Natar, çünkü bu adam tam bizden ayrılır. Niye birden bire belə qərara geldiniz bu uşaqla bağlı? Bak, mənim bu sualıma cevap verin. Deyim kardeşim. Niye, ne baş verdi? Az sizi kimi, valla ana atalar avto qəzanın qurbanı olur. O uşağı neneler elə böyüdür əlinin içində, elə böyüdür. Yusif'in o uşaqlardan nəyə eksikdi? Mən deyim niye da, bir yerde böyüdə bilmədiniz mən, ki? Mən deyim da, bu adamlar bir qrupa yaradılar. Kim başladı söhbəti? Məzar mənim. Hansı sözlə? Deyim. Konkret. Amin mənim. Yox, istənilən halda qəyyum olmalıdır o uşağın. Ona görə də yəqin bunlar o qərara gəliblər. Çünki... Yəqin ki, aranı vurub bir-birinə. Tağım əlim, bilirsiniz necə olur? Baş ondan olur. Demək mən düşüncə orada eşitdim ki, bu adam Demirəm yoldaşı ilə gəlib savunçuda qəyyumluq söhbəsinə gedib. Uşağı qəyyumluğa götürmək istəyir. Oradan tərpəndim, gəldim. Səhər-səhər özü də prokurorun yanına gedəsiydik, bu mal zəng eləmişdik. Getdim qayımlıq şöbəsinə. Qayımlıq şöbəsində maraqlandım. Dedi, hə, gəlmişdi. Dədəsi ilə nənəsi gəlmişdi. Mən də dedim ki, onların qeydiyyatına baxırlar. Əgər şey olsa, sizə köməkli eləyər. Hələ hətta qayıtdı ki, onlar axı sizdən həddindən artıq razılıq elədi. Dedim, əstəfurullah, mən onlardan narazılıq eləmirəm ki, mən də onlardan razılıq eləyirəm. Amma bircə onu bildirirəm ki, o oğlan üzür istəyirəm, yenə hamıdan. Mənim oğlumdur. O uşağı mənsiz qayımlığa kimsə ya götürə bilməz, ya verə bilməz. Bu sözü işlətdim. Gəldim böyük aqressiya ilə polis şöbəsinin qabağında bunun üstə. Ki, dedim, mənim başım qarışıb, sən gedib mənim başımın altından iş düzəldirsən. Qayıtda, ay məzəm, nə eləmişəm, nə tərləmişəm. Dedim, bu da bu qayımlıq. Axırsı ki, bu yuxaldı ağlayanda 5 dəfə bundan üzr istədim. Dedim, Sadıq qardaş, mən də məsələn agresifləşmişəm, mən də pis vəziyyətdəyəm. Nə qayrım, mən də dözə bilmirəm, üzr istəyirəm sizdən, bağışla məni. 5 dəfə bu da desin. Deməli, bu adam, mən biz də danışmışıq, vaxt olub, o arada, vaxtda. Axı, mən bilmirəm bunun sənədləri nə düzəlməlidir. Getmişik Sabunçuların qəyyumluq şöbəsinə. Ki, bunu sənəti düzəltmək... Hadisədən neçə gün sonra getdiniz Sadiq bəy? Tam səmimi. O sizlə soruşacaq. 20-25 gün olar. Niyə? Gözləyə bilmirsiniz bir 40 çıxsın? Mən deyim. Yox, lap 7 olmasa 20 gündə tezdir. Təz, sənə... Məqsədli istənilir. Yəni, bax, sənət düzəltmək da. Biz 40-ı gözləməliyik. Mən çox özür istəyirəm. Yəni, dünyasının dəyişən övladınızdır. İki övladınızdır. Yəni, artıq onlar o qədər bir-birlərinə qarşı sevgiləri möhkəm olubdur ki, baxıram, Məzar müəllim səhərdən ancaq deyir, qızım, qızım, qızım. Yəni, bu söz elə-belə söz deyil. Bəli. Onu boğazdan yuxarı demir. Yəni, ola bilər ki, kimisə yanda necə danışır. Yenə deyirəm, biz hər birimiz burada oturanlar, biz bir pillə olaraq düşüncələrimizdə fərqli olduğumuza görə buradayıq. Paranoyal tiplər olduğumuza görə biz buradayıq. Yəni, ona görə də bu qəyyumluğun məqsədli olduğu, bax, kənardan inanın ki, bizi izləyən tamaşaçılar belə baxacaqsınız ki, yorumlarda yazacaqdır ki, hansı məqsədə bu qəyyumluq istənilir. Bu, sənin balavın varisidir. Siz ona baxanda, Yusifə baxanda hər ikiniz balanızı görürsünüz. Düzdür mü, qardaşım? Bəli. Hər ikiniz balanızı, yəni burada qəyyumluğu düşünəndə xislətli, yəni bilirsiniz nədir? Təmənna güdməyi kənardan çox gözəl sezilir. Sənətlərini düzəltmək üçün lazımdır da qəyyumluğu, deyil mi? Sənət düzəltmək üçün lazımdır, gələcək üçün lazımdır. İndi bunlar oldu, Ayta xanım, mən nə istəyirəm? Elə o verdiyiniz qızınız onun qəyyumu ola bilər ki, onu elə ana kimi böyüdəcək, kürəkəniniz onu ata kimi. Artıq kürəkən istəmir. Əslində o qardaş onu o qədər gözə böyüdə bilər ki. Ama niyə biz kürəkəni qoyduq ortaya? Elə deyə bilmirik ki, Məzahir bəydə də böyüsün, Sadıq bəydə də böyüsün. Əlbəttə ki, yəni hər ikisi. Evin də satılmasını istəmir. Çox üzr istəyirəm. İndi bunu biz reklam arası danışaq, qayıdaq, biz müsibət açılamaqla söz verəcəm. Bir verin İslamın anasına. İslamı yenə də deyirik, artıq biz qərara gəlmişik, bir saat var. Tamaşaçımızın biri deyib ki, bu saatda gəlin, mən sizə göstərəcəm inşallah. İslamı bir daha təqdim edək, anası bir səslənsin. Həbsxanadan çıxıb, anasının yanına gəlməyib və 20 yanvar Şamaxinka adlanan ərazidədir. Saada artıq deyilib. İnşallah bugün sadəcə sücətlər çoxdur deyilə. Bir səslən onu görənlərə və övladına da bir səslən. Bəlkə kimsə göstərəcək. Salam, aminlə. İslamı görənlərdən xaric edirəm. İslamı görüb saxlasınlar. Bir ana kimi, bir bacı kimi xaric edirəm sizdən, əzizlərim. İslamı görüb saxlayın.
Son vəziyyətini deyir, saçı hansı formada idi son vəziyyətini? Saçı az idi, turmadan çıxanda. Elə görmüşdüm. Üzündə də tük yox idi. Daha 40 gündür, onlar da üzündə tük. Dilənir amma, yəni bunu deyək. Çox təəssüf ki, İslam dilənir, amma anasının, atasının yanına gəlmir. Bu da dəhşətdir. İslamı görənlər çox xahiş edirik. Yenə xahiş edirəm sizdən. Bir zəng edin, bir daha şəkli təqdim edin, sonra qısa ara verək. Diqqətlə baxın, təsəvvür edin, o saçlı halı yoxdur da. Yəni, o, belə deyək, əsgər formasında, yəni o kəstirib saçını. Və bu formada 20 yanvar Şamaxinka 3-cü mikrorayonun ərazisindədir. Saatı deyilib bizə, inşallah biz o saatla hərəkət edərik. Görənlər bir kəlmə zəng eləsin. Axşam da görsəniz yazın ki, və buradadır İslam, dərhal bizim əməkdaşlar gələcək. Qayıdaq bir Aytan xanım, amma reklam arası söhbət edib bu nəticəyə gələk. Çünki Yusifə görə sülh lazımdır. Qısa bir ara verək. Uşağı biz maraqlarla yox, sevgi ilə qarşılayaq. Bu uşağı biz övladlarımızın yadigarı kimi qəbul edək. Maraqlar qəyyumluğun üzərində dayanır. Onu bu dəqiqə qəyyumluğa... Aytan xanım, mənim o sözüm ki var, mənə indi bəlkə də qınayarlar. Yəni, gözləmək lazım idi da. Təbii ki, gözləmək lazım idi. Deyil mi Cavanşir müəllim? Əlbəttə, həyatda heç kimi qınamıram. Amma burada... Yəni, bu 40 gün ən azı keçməli idi, böyüklər oturmalı idi. Ələ xüsusda uşağın nənəsi ana dili ədəbiyyat müəllimidir. Biz vətəni sevməyi kimdən öyrənirik? İbtidai sinifdə, yəni müəllimimizdən, daha sonra artıq 5-ci sinifdə ana dili ədəbiyyat müəllimindən. Hələ də mənim unutmadığım ana dili ədəbiyyat müəllimim var. Mən bir sual vermək istəyirəm. Məzar müəllim, biz ki... Rəhmətli rəhmətə gedəndə istəyirdim ki, aparım Daşkəsəndə dəfn edəyim. Gəncədə. Gəncədə. Bəli. Amma sizin oğlunuz da Bakı kəndində harada dəfn olunur? Mənim kürəkənimdir. Kürdəxanda. Kürdəxanda yaşadım. Kürdəxanda. İndi, baxın, Tağı müəllim, bir sanla belə bir hüquqi tərəfdən də, elə belə də, amin müəllim, və tamaşaçılar da deyirəm, sizlər də deyirəm. Bu uşaq böyüdü oldu 18-20 yaşında. Bu qalacaq Türkanla Daşkəsənin arasında. Ata burada dəfn olub, ana orada. İndi ikisi də bir yerdə. Yox, bilirəm. O cür olsaydı. Yox, o cür olsaydı. Axı, o fikir olmamalıydı axı. O ikisini də aparmaq istəyirdi. O dedi ki, ikisini də istəyirdi. Yox, ikisini də nətər aparsın. Birinci, onda sağ idi qızın. Qız sağ olub, qıza görə bastırıblar burada da, burada dəfn ediblər. İndi baxın, bunlar belə bir iş görürlər ki, indi bu uşağı əvvəla psixoloji travma verirlər indidən. İndidən bu uşaq... Uşaq da olsa, indiki uşaqlar qanırlar. İndi qanmasa da 5 ildən sonra, 3 ildən sonra telefona çəkib saxlayıb göstərəcəklər bunu. Bunlar onda olmayanda, heç biri olmayanda, dünyanın heç kimi tutub qalmayacaq. Allah eləsin, məndən də çox yaşasınlar. Amma olmayanda, indidən uşağa bir, elə bir iş qurublar ki, bu uşaq evlənəndə də həyat yoldaşının yanında gözü kölgəli olacaq. Bilsiniz nəyə görə? Düzgün fundament düz deyil. Axsaqqallar düzgün qərar çıxartmayıblar. Düzgün qərar çıxardın, hələ gec deyil. Uşaq balacadır. Bilirsiniz nəyin üstədir, mən konkret deyirəm. İstəyir 2000-ci il, incisi, birinci məhz, özü bilər. Bəlkə də mən səhv eləyirəm. Dünya malının üstündədir bu qıddava qırğın. Qutardıq bundan, vəssalam. Uşağın üstə deyil. Uşaq kimdə olsa o mal mülk ona tərəf gedəcək. Haradasa 70-80%. Mənə heç bir şey nə lazım olur, nə onda, nə indi. Niyə 150 min demirsən istəyirəm? Mən sizə bir söz deyim. Niyə bir dəqiq olaz? Əvvəla sən məhkəmə deyirsən, prokuror deyirsən, sən qanunu, sən yazmamısan, maddə nə, o göstərir. Sən 150 min heç o adamdan ala bilməzsən, ayda 1000 manat da ala bilməzsən. Onun əmək haqqısı nədirsə, oradan hesablanıb müəyyən məbləq ayrılacaq. Bunlar, sən qanun bilməməzlikdən əmələ gəlir bunlar, bu söhbətlərin hamısı. Qanuna diqqətlə oxuyun, vəkillə məsləhət eləyin. Belə olmaz, ya kör kürana gəlib çıxmışsınız bura, qıra-qıra bir-bir izahı. Mən də deyim, mən bunlara təklifim olur. Yenə deyirəm, bax, qaynına da telefonla şeyir. Qaynı bu adam 10 gün idi, torpağa qoymuşduq, evi satıb. Buradakı evi satıb, Gəncədən ev almaq söhbəti çıxıb, mən də ona qarşı qalxmışam və üzr istəyirəm. Demişəm, bu uşağın evinə heç kim toxuna bilməz. Bir, söhbət gəlib onu cəzalandırmaqdan ən nəhayəti
demirəm, gətirib pul qoyub. Mən onu geri qaytartdırmışam. Zəng eləmişəm ki, məzər mənim, deyirin, gəlsinlər, pullarını götürsünlər. Yoxsa mən aparıb prokuraturaya verəcəm pulu. Həmən dəqiqə gəlib pulu götürüb gediblər, onlar, evə qoyduqları pulu. Və mən demişəm, demişəm ki, biz bu adamın cəzasız buraxılmayacaq, buna söhbət yox. Əgər bu adamı, qanunu nədir, bunu polisdə işləyir, üzr istəyəm, işləyir, kefil olmağı silinib-silinib. İndi bu adamın biz cəzasını verməliyik və sonradan təzminat qalması Sadiq bəy, mən onu sizə izah elədim, təzminat ala bilərsiniz. Amma o bağışlanmaq var qanunda, bir saniyədə, nə olar? Siz elə gəlirsiniz, qızınızın burada söhbəti qalıb, uşağın söhbəti qalıb, gedirsiniz küləkənin o avto qəzasına, onu qoyun, qatdın, qoyun bir kənara. Bugün bu istəyimiz nədir bizim? İstəyimiz evin satılmaması. Artıq milyonlar baxır. Əvvəl iki nəfəriniz bilirdisə, indi sizin bütün nəsli əqrəba bilir. Yəni, sabah Məzahir bəy də evi satmaq istəyirsə, onu qınayacaqlar kətdə. Eyni adımı siz atsanız da. İndi Tağım əllim desin, biz bugün sülhə gələk bu cür deyək. Biz istəyirik psixolog da ayıraq, Aytan xanım işləsin hər iki ailə ilə. Mən xahiş edəcəm, mütəmadi olaraq əlaqə saxlasın. Bu uşaq babadan, nənədən də ayrı qalmasın, sizdən də ayrı qalmasın. Qanunla kimə veriləcək o ayrı məsələ, ona qarışmırıq. Onu hakim deyəcək, qulaq asın. Gəlin, elə indi Tağım əllim desin, evi hansı formada, necə, nə cür Yusufin adına qoymaq olar, bankda mı deyək? Üzr istəyirəm, qoy, bizə kəmin deyim də, olar, çox xahiş edirəm, çox xahiş edirəm. Bilirsiniz, mən zəngə bunu hər təklif eləmişəm. Əgər sən illa uşağa travma yaşatmayaq, əgər sən illa uşağı istəyirsənsə, evi satmaq fikri ki, gəlib, qarış, nazar üstən mağa verir ki, evi satmayacaqsan, uşağı da istədiyinə vaxt görüşəcək, bir, bu adam deyib ki, qarış, qadaşı elə razı dövsən, məhkəmə nə qərar verir ona? Deyib, məhkəmə o uşağı sağa verirsə, bil ki, səni öldürəcəm. Zahir müəllim var. Deyib ki, yalan deyirəm. Deyirəm, faxının faxı yaxın. Deyir, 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 əsəbləşir, siz onu aldırmayın. Ma deyir ki, əgər məhkəmə o uşağı sağa versə belə, səni mənə öldürür. Nəzar müəllim neçə nəfər öldürübdür? Bir müəllim kimi. Sorusun, sual verin. Yaxşı, neysə, o söhbəti, o söhbəti. Yox, deyirsən mi? Xahiş edirəm. Bunun başı çıxmaz. Xahiş edirəm, xahiş edirəm, xahiş edirəm, Məzahir bəy, Sadiq bəy, çox xahiş edirəm, bizdə saniyə, çox xahiş edirəm, çox xahiş edirəm, hər kəs dayansın, çox xahiş edirəm, çox xahiş edirəm. Tağım əllim, evi hansı formada Yusufin adında saxlamaq olar? Ümumiyyətlə, evin sənədi varsa. Nə sənədi var evin? Deyəsən, elə bərdiyən to... Yeri gəlmişəm, bəri... Işıq pulu, ev pulu, bəs pulu. Mən bir söz deyim, bir söz deyim. Bu gizli bir məlumatdır, amma deyim maraqlanın. Bundan ötürü çox xahiş edirəm, hər dəqiqə yazmayın. Bələdiyyə sənədləri olanlar artıq aidiyyəti qurumlara yaxınlaşsınlar. Mən deyim ki, ayın birinə kimi dövlətin qərarı olacaq və çıxarışlar veriləcək. Bələdiyyə ilə bağlı. İndi sən Allah onunla ötürü durub dalaşmayın. Yəni, biriniz aparıb bələdiyyənin kağızını verib, yəni çıxarış üçün, əgər torpaqda icazə olubsa, qanunudursa, bələdiyyə kağızı varsa, çıxarış veriləcək. Qoy, bunu hamı bilsin. 10 gün, 12 gün vaxtınız var. Yaxınlaşın, aidiyyəti qurumlardan maraqlanın və bələdiyyə kağızı olanlardan gedir söhbət. Yəni, bələdiyyədən alıb ki, burada torpaqdır, evdir, satılır, dikilə bilər və s. Söhbət bundan gedir. Tamam, Tağım əllim, laf bələdiyyə kağızı ya belə. Baxın, gən nə deyirəm? Uşağın yaşı az da olsa, bəziləri ilə bilirlər ki, az yaşı uşağın adına əmlak almaq olmaz, olar. Lakin onun adına imzanı həmişə qəyyumu imza edir. Məsələ budur. Orada icra hakimiyyətinin övladlıq və qəyyumluq komissiyasından adam iştirak edir orada. Və qəyyum da kimsə, tutaq ki, valideyni filanı, onlar orada imzaya. Bunu qoyduq bir kənara. Bu olursa, yəni belə baxıram, tərəflərin hər ikisi razıdırlar. Yəni, mənə çox doğrudan xoş olar ki, bugünə qədər mehriban olan, necə deyilər, bir-birinə can deyib can eşidən və o cürdə gözəl övladlara sahib olan bir valideynlər elə kaş bugündən sonra da uzlaşalar və ev, bəli, toxunmaz olsun, qoy qalsın orada. Amma bir şey var, bu günləri burada evin uşağın adına keçib və sonra evdə kim yaşayacaq, onu da müəyyənləşdirin. Sabahları onu da davasını eləməyin, gəlməyin məhkəməyə ki, mən elə bildim, ev boş qalacaq, indi görəm evdə tağ yaşayır. Amma deyəcək ki, işıq pulu verdim, qaz pulu verdim, hə, mənim yox, neyin edir? Bəzi şeylər var, bunları da dəqiqləşdirin. Mən sadəcə bankların əleyhinə olduğum üçün demirəm, əslində ən optimal variant odur ki, ev satılıb uşağın adına qoyulsun. Uşaq böyüyənə qədər, indi orada nə qədər pul yığılar, nə olar, amma sadəcə mən o faizlərin əleyhinə olduğuma görə o sözü deyə bilmərəm. Mən də Allahdan qorxan adamam, bu mənli deyil. Amma mənim təklifim bir müsəlman olaraq deyirəm ki, siz də bu şeylərdən anlayışlı adamlarsınız, qoy uşağın adına olsun ev və uşağın da dediyim kimi daha, bax, yenirəm, Allah tərəfi danışaq. Bizim ağlımızdan Allahın ağlı bir deyir, o bizi o yaradıb, onun da hökmləri qətidir.
əgər deyirsə ki, ata tərəfə verilsin, deməli bunun o müzakirəsi artıq lazımsızdır. Fərqi yoxdur. Kömək eləmək istəyirsiniz uşağa, atasına. Misal üçün, yenə edirəm, baxıram sağlam ailədir. Müəllimdir də, qurban sənə. Yəni, belə baxanda... Bunların da ailəsidir, müəllimdir. Hər iki ailə müəllimdir. Mən onu deyirəm, yəni ki, belə baxanda o tərəfdə pis deyil axı. Biz duraq bu günləri danışaq, baxdıq uşağın əmisinə, obisinə, əmisinə. Baxıram, normal gözəl insanlardır, sizin kimi. Yəni, siz deyiləsiniz. Çox simpatiyamız oldu. Siz gələn gündən baxırıq ki, kişi ağzından sözləri çıxardanda fikir verir, necə o tam... tamojundan çıxardır kimi, yaz tamoj gömrük eləyib çıxardır. Yəni, bilir nə danışmaq lazımdır. Sadəcə olaraq, biz indi, yenirəm, Allah deyir ki, bu tərəfə verilsin, deməli bu tərəfə verilsin, mən də onun tərəfindəyəm. Açıq deyirəm. Qanunla nə etmiyorlar? Qanunda konkret elə bir akt, qanunvericilik aktı, maddə yoxdur ki, desin ki, bu öləndən sonra uşaq mütləq ata nəniyə, ata babaya verilmədi. Nəzərə alınacaq mı məzar, ev? Qardaş, məzar ev nəzərə alınmaqdan çox o uşağın gələcək həyat şəraiti, misal üçün ev, ola bilsin gedib baxacaqlar məzar müəllimcinin evinə, baxacaqlar ki, bu evin şəraiti elədir ki, o biri ev bundan daha, iki dəfə, üç dəfə daha yaxşıdır. Uşaq təbii ki, o biri evdə qalması daha yaxşı olacaq. Sağ məlim. Sonra, üzüşdəm, uşağın böyüməsi üçün, yenirəm, sosial həyatında, eləcə də o sosial vəziyyətində, sonra digər o maddi vəziyyətində yaxşı tərəf haradırsa, İstər gəliri də hesablana bilər. Misal, ola bilsin, məzar müəllim pensiyası, misal üçün, aşağı olsun, ya yuxarı olsun və yaxud da ki, bu biri tərəfin. Baxarlar ki, uşağa bu daha yaxşı baxa bilər. Misal, uşaq əvvəl günə, daha doğrusu, aya uşağı, misal üçün, 300 manat xərclənirsə, əgər məzar müəllim gildə qalandı, o 200 manatı enəcəksə, bunlarda qalandı isə 400 manat olacaqsa, təbii ki, uşaq bu tərəfə verilməlidir. Yəni, məhkəmə araşdırmanı bu formada eləyir. İndi siz də ona uyğun biləcəksiniz ki, hansı adım atmaq. Sizə sual vermək istəyirəm. Bu uşaq bu yaşından o ev sizin həyətdədir, yoxsa ayrı yer? Həyət evdir, yox. Ayrıdır. Olar mı ki, o ev satılmasın, kiraya verilsin, uşağın adına hesab açılsın, o kiraya verilən pul uşağın adına köçülsün. Ne güzel, bak, ağıl-ağıldan üstün. Düz böyüyənə, neçə yaşına qədər. Mən amin deyirəm. Və, onu demək istəyirəm. Bu böyüdü. Getdi əsgərliyə gəldi, universitetini bitirdi. Evlənənə gəlsin, atasından, anasından yadigar qalan evdə də yaşasın. Yəni, bu mehribanlıq olmalıdır. Cavanşir müəllim, bu ölüm hadisəsi baş verib bir saniyə. Ortada yenə də deyirik, dəhşətli bir sevgi hekayəsidir ki, bir saniyə, çox xahiş edirəm, çox xahiş edirəm. Yəni, bu sevgi hekayəsinə də bir hörmət olunmalıdır. Yəni, istər Nahid Fəxrinin ölümü, ardınca yoldaşının ölümü, buna hörmət qoymalıdır ailələr. Əsas da bu Yusif nəzərə alınacaq, təbii ki. İndi biz soruşaq müəllimdən bir saniyə. Məzar bəy, siz tərəfdarısınız hansının? Ev uşağın adına keçirilsin, yəni bu hadisə baş verib, bu faciə baş verib artıq. Həli. Bu faciə baş verib. Siz oğlunuzu itirmişsiniz, o da qızını itirib. Görünən odur ki, Tağım əlim bir saniyə, görünən odur bu ailələrə bizim hər zaman bir sözümüz var. Kənardan çox pis müdaxilə var. Yəni, bütün ailələrə var. Bütün ailələrə, o gəlir deyir, belə olacaq, bu gəlir belə deyəcək. Ailələrin dağılmasını ikinci, üçüncü şəxslər. Və buna görə də bax, bu olay baş verib. Məzar dayı, nədir təklifiniz? Mən məzar müəllimə üzümü tutub deyirəm. Bu, bayaq dediyim, bir, belə deyək, dənizə bir insan, bir hüquqşünas, bir ekspert. Amma indi bir kiçik qardaş kimi, bəlkə də oğul kimi deyirəm. Evi ver oraya, uşağı götür. Mən şəxsən sənin yeri olsam, düşünmədən deyərəm ki, evə dəymirəm, ev onların haqqıdır. O ev onların haqqıdır. Evə dəymə, yox. Sərt oldu, yox. Sərt zəd olmadı, ev onların haqqıdır. Yox, mən razı deyiləm, o cür yox. Onu qanunla təzirlənəcək. Siz razı olmaya bilərsiniz, bəlkə adam buradan hədiyəcək, o nə demək? Ona razı olun, sadəqə. Biz orada cizgiləri oxuyuruq. Yox. Bən nə istəyirsiniz onda? Valla, siz onu məcburən dedizdirirsiniz. Yox, siz elə bir şey edirsiniz. Siz onu məcburən dedizdirirsiniz. Qardaş, qoy insan... Yaxşı, o cür deyil olsun. Ayşi, evə daha çox əziyyət çəkənlər var. Qoy, soruşun Aytan xan. Bir dəqiqə, evə daha çox əziyyət çəkənlər var. Mən onu düşünürəm. Dediyim kimi deyil, əgər uşaq o tərəfə getməlidirsə, evdə bunlarda qalmalıdır. Qutardı da bu, belə olmalıdır. Ədalətçisi budur. Tağım əllim, üzr istəyirəm. Tağım əllim. Mən elə demirəm. Bir dəqiqə. Buyurun. Mən elə demirəm. O evi gedin müqavilə bağlayın, ev satılmasın. Uşaq həddi buluq yaşına çatana qədər. Ev kiraya verilsin, uşağın adına bankda hesab açılsın. Uşaq kimə verilsin? Uşaq, uşağı, o ev,
o vəziyyətə gələndə, kiraya veriləndə, ola ikisi uşağa görə yollaşacaqlar. Yox, uşağın adına keçirilmək üçün qəyyum birinci olmalıdır. İndi, o imzaları qəyyum eləyəcə uşağın adına. Tamam, əlim. Mənim xeyri yoxdur, bunlar yola gəlməyəcəklər. Başa düşmək, hüquqda belə bir şey yoxdur ki, iki babanın ikisi də qəyyum olsun. Yox, yox, yoxdur. Kənar adam niyə gəyib qəyyum olmalıdır ki? Yoxdur. Niyə yoxdur? Demək, hüquqda, həyatda belə şeylər olmayıb deyə, hüquqda o yer almayıb da. Boşluq olub da deməli hüquqda. Nəysə, indi nədir qərarınız Sadiq uşağı, bəy? Qoyun da işləyə özündən. Mən dəfələrlə demişəm ki, Məzər müəllim, gəlin, sakin. Əgər istəyirsinizsə, hətta özünə deyib, deyib, mən malı zadı satıb gəlib burada oturub uşağıma baxacağım. Demişəm, bu başımızda yerim var. Biz də hamımız sağ nökər olarıq. Sonra ki, deyib ki, gələ bilmərəm, biz demişik ki, biz bu uşağa hər yerdən yaxşı öz evidir. Öz divanıdır, öz kravatı, öz oynağıdır. Biz nənəsilə mən ona öz evində nə qədər sağıq baxacaq. Bunu demişik. Bu adam deyib, yox, mütləq mən uşağı götürməli. Mən demişəm ki, o ev, yenə gəlirəm o şəhə ki, ev satılma söhbətini gəlir. Demişəm, qardaş, mütləq götürürsənsə, biz dağa bağa düşməyək. Gəl, qardaş, evə toxunma, al uşağı götür, saxla. Yox, mən qoy yerinlə deyim. Yaxşı yadıma salın. Mən gəlmişəm, Cavanşir müəllim, üzr istəyirəm. Mən getmişəm bunun qaynının evinə. Getmişəm qaynının evinə. Mari telefonda deyib ki, yox, uşağı gətir. Oxşum, kürəcəmə deyib burada adam öləcək. Ma deyib, səni öldürəcəm, nə qarəcəm. Demişəm, əşi, gəlim öldür də. Deyib, yox, mənim uşağımı gətir. Mən getmişəm qaynının evinə. Demişəm, Heydər, səndən çox xahiş edirəm. Axırıncı variant edək. Deyib, nə? Demişəm, mən ehtiyat inanmıram sizə. Məzahir müəllim gündə bir fikrə düşür. Tam fikir dəyişib. Qardaş, bunun evinə toxunma. Şikayətimiz də eləyək, onlar tutulsun. Buna söz, cəzasını alsın. Və uşağı da, qardaş, demirsən, mənim, özüm, ailəm, balalarım gəlib uşaqla görüşməyinə heç bir maneçilik verməmək haqqında notariusda kağız versin. Verirəm uşağa. Mən üzr istəyirəm. Heydər deyib ki, Sadıq, mən elə bilirəm, bu razı olacaq. Biz getmişik. Sabahı günü gəlmişəm yenə... Zəng eləmişəm. Ay Heydər, düzün nədir? Düzün. Gəlsin gedək. Düzün. Manatlar üstə kağız versin, mən gedim uşağı gətirim. Düzün danışır. Nədir? Ağam əllim. Deyib ki, yox qardaş, uşağı gətirsin, mənə versin. Ondan sonra mən onu verəcəm. Yox, Məzar müəllim, siz bir dəqiqə gözləyin, mən çox xahiş edirəm. Bax, dönə-dönə özür istəyirəm. Burada əyləşənlər hamısı Azərbaycan torpağındandır. Bax, bu torpaqda. Biz bildiyimizə görə bizim milli adət-ənənələr var. Onlar yazılmamış kitablardadır. Bəli. Yəni, biz ondan böyümüşük. Ailələrdə Bəli. Ondan idarə olunur da. Heç bir ailə ailə məcəlləsində idarə olunmur, bildiyimizə görə. Bəli. Düzdür. Və yazılmış qanun da iki cürdür. Biri dini tərəfdən yazılmış, bir də bizim bu sonradan yaranmış qanunlardır. Bu din deyir ki, uşağı atıya ver. Bu milli dəyər mentalitet deyir ki, uşağı atıya ver. Çünki elə görmüşük də, mən axsaqqallarla kim istəyir burada 80 yaş, 92 nəzə sor. Yəni, milli dəyərlə, din deyir ki, uşağı atıya bir. Atıya demir dəyərlə. Atıya deyir. Amma o birisi qanunlarımız indi ki, burada da diyanıb, mən deyir, bir tərəfəm. İndi tərəzinin gözünə qoyun bu ikisini, bu da bir tərəfi, yenə də bu bir ağır gəlir. Mən o sırf o niyyətlə çıxış edirəm. İnanın mənə, mən sizə fərq qoymuram. Sadəcə mənim düşüncəm odur ki, əgər bizim dini və milli mədəni dəyərlərimizin hamısı deyirsə ki, uşaq atıya verilsin, sadəcə bizim bu birisi qanunvericilik isə deyir, mən bir tərəfəm, qoy görə hələ hakimlər maraqlansın, kimə veriləcək? Mən şəxsən üstünlüyü, çünki görəm artıq bu bir tərəfdir də, belə də ola bilər. Yəni şans 50-50-yədirsə, yenə də ağır tərəf bu tərəf basar. Mən qanunlarla istəyirəm addım atılsın, qanun nə deyir? Yəni, qanun nə deyir? Hə, nə deyir? Oturmuşam da burada, nə deyir? Sadiq bəyin tərəfindən çıxıb, xeyr, kim deyirsə, qardaş yalan danışırsın, səhvdir. Bir dəqiqə. Uşağın ailəsini nəzərə alınacaq. Bunlar da nəzərə alınacaq. Bir dəqiqə, bir dəqiqə. Mən Bakıda doğdum. Nələr? Yo, yo, bir dəqiqə. Xeyr, nələr nəzərə alınacaq? Mən sizə dedim. Uşağın maddi durumu, böyümə hamısı nəzərə alınacaq. Bunların maddi durumu, onların evi. Onda biz elə Halverdən çağırırıq. Mən deyim, mən gözünüzü. Ona görə ki, yox, bir şey demirəm. Mən demirəm çıxış eləyirsən. Da bir halda ki, bunun məhkəmə qərarı verəcəksə. Yo, biz burada dəyərlərlə qərar veririk. Siz yox, biz Ağ müəllim, demək ki, siz nətər olub? 24-ü günü, üzr istəyirəm, ailəmlə, bacımla, uşaqlarla gəlmişik Yusifin dalınca. Çünki aramızda söhbətimiz vardı. Onun 40-ına gəlməyib, ha. Söhbətimiz vardı, 40 vermişəm mən. Onlarla görüşməyə gəlmişik, siz də bahanə. Qulaq az. Deməli, gəlmişik uşağın dalınca. Gələndə qayıdıb gəyəkçi, ma.
Ay Nəzər müəllim, bizə hələ 3-4 il vaxt lazımdır. Biz özümüzə gələk, qərar qəbul eləyəsək. Gördüm çox yayınız. Axırsı qayıtdı sözü oldu ki, ma. Dedi, get. Həftənin 4-cü günü idi. 6-cı gün uzaq başı, bazar günü Yusufu da gətirirəm. O qızı da buradaydı. Qızı, yoldaşı mən. Dördümüz də gəlirik ora. Bir də 6-cı gün götürüb mazəng eləyib ki, Nəzər müəllim, yoldaşımla ora gəlirik. Gələk orada söhbət eləyək, söhbət eləyək, qulaq az. Niyə zəng eləmişəm? Deyəndə mən də dedim ki... Zəng eləmişəm, deyib ki, burada adam ölər. Bir-bir danışır. Hər şey gözünə demişəm, onun sana dəxli yoxdur. Qulaq az, sən onu öldürürsən, mən öldürürsən. Onda da... Kim öldürür, ay Sadiq bəy, niyə eləmişəm? Kim öldürürsən, bu da deyib. Söz ki, deyib bu. Bər bax. Elə bir bayıqdan ancaq o sözü misal çəkirsin. 6-cı gün mazəng eləyib, Nəzər müəllim, yoldaşımla ora gəlirik, orada söhbət eləyək. Söhbət eləyib, mən də qayıtdım, düz, olduğu kimi sizə danışıyorum. Dedim, qardaş, yoldaşınla səni mən neyirəm, uşağımı gətir. Deyəndə qayıtlarından bildi, əsən mənlə uşaq saxlamışsan, nə uşaq? And olsun bizi yaradana. Onda da mən dedim ki, sən uşağı saxlamamışsan, sən neçə illərdə uşağın qapısında yeyib dolamışsan. Demişəm, dediyimi mən danmıram. İndi bəlbələdən, zəlzələdən bir yola gəlin, görək, nə deyirsin? Bir zəkərmə Xalidə xaladan soruşmaq istəyirəm ki, uşağı saxlamaqda fikri nə olubdur? Məndə öz dilindən, öz çəkilişlə olan kanallarda verilən videosu var. YouTube kanalında. Bir saniyə. Mən kör nənə, xəstə baba, biz o uşağa baxmağa gücümüz yoxdur. Bax, göstərim. Siz deyim, siz o sözü. Bizə saniyə mikrofon taxımsa. Göz deyim. Zəfər, YouTube kanallarında deyir nəsə? Hansı kanalda? Hə, YouTube-dan gəl bə. Qulaq asaq, biz də səni... Bir dəqiqə. Hansıydı o? Hansıydı? Baxın, bir dəqiqə. Əyləş. Hə, deməli, Arzu bizim həmkarlarımızdan biridir. Hadisə cinayətlə bağlı, o hadisə baş verən günü olub bu söhbət. Nə dər, necə deyir? Bir daha deyək. Deyir, mən kör nənə, xəstə baba. Bizim bu uşağa baxmağa gücümüz yoxdur. Yəni, bu güc bunlarda indi haradan yaranıbdır ki, bunlar hal-hazırda uşaq istəyirlər. Var elə bir müsahibəniz. Arzunu da tanıyıram, salamlayıram, amma... Açsın, səsi açıqdır. Nə dəlliklə çıxmıyıb bu adamı pensiyə, nə də ki... Dəlliklə çıxmıyıb, amma körlüklə çıxıb. Körlüklə çıxıb. 3% görmə dərəcəsi var. 3% görmə dərəcəsi. Onlar mən danışım. Bir dəqiqə, sakin səsi verə studiyaya. Bir dəqiqə, necə dediniz xanım? Buyurun. Mən, bəli, müsahibələrim olub, demişəm mən. Mən bir daha xatırlarım, elə bir hadisə baş verəndə mən, düzdür, orada mən demişəm, amma mən ümumiyyətlə nənə babaları nəzərdə tutmuşam ki, biz yəni yaşlı, bizim o yaşımız deyil də, ola bilər ki, biz bu uşaq yarımçıq qalar, düzdür, ortalıqda qala bilər. O da götürsə, mən də götürsəm. Nə qədər olmasa, mən onlardan cavanım. Mən o mənada demişəm, mən başqa mənada deməmişəm, demişəm, bəli, elə bir söz. Ancaq, mən heç nə demirəm. Mən bugünkü Məzahir müəllim bu qədər şər, böhtan, yalanlar danışdı. Mən Allaha həval eləyirəm onu. Mən onu Allaha həval eləyirəm. O ki, qaldı bu uşağa, bu uşaq ana bətninə düşəndən bu günə kimi bu uşaq mənim qucağımda böyüyübdür. O uşaq sağ-sənd gəlmirdi axı. Hay Allah, bu uşağı mən... Bu uşağın mən ikinci anası olmuşam hesabda. İndi yaxşı, aydındır. İndi təklif nədir? Təklifi Məzahir bəy. Mən də deyirəm ki, bu uşaq üçün xeyirlisi nədir? Onu da qoyun bir tərəfə, bizi də qoyun bir tərəfə. Bu uşaq üçün xeyirli nədir? O olsun və sonra da şərtlərimiz kəsilsin.
Nə biz bunu onlardan eləməyək, nə onları bizdən. Və, və. Mən eləmirəm. Evladlığa götürülməyəcək bu uşaq. Heç bir vaxt dilimizdən kağız verək. Nə də evinə toxunulmayacaq. Nə də evinə olsun istər o. Evinə söz verir. Evlərinə evi satılmaması, baba-baba göstərək. Hansı nənə baba da istəyirsə, baxmaq istəyirsə, evində baxa bilər bu uşaq. Bir dəqiqə, xanım, adınız nə idi? Xalidə. Xalidə xanım, Məzar bəy, evə dəyməyəcəyinizə söz verirsiniz. Gün, baxdım, Azərbaycan xalqının qarşısında, bərbaq, gəlib, məndən yazcan bu münsiflərin hər işi üçü keçirdi. Yox, elə burada kişi söz verir sizə bəsdə o, buyurun. Kişi sözü verirəm, mən gəlib nətər deyim, onda nə ayrarım mən? Mənim sözüm yalan çıxa savaqları, onda mənim heç qeyrətim olmaz. Estağfurullah, yəni evin satılmamağına söz verir, bəs Sadiq bəy siz? Evin sahibi, evə işim toxuna bilməyəcək. Siz istəmirdiniz onun satılmağını təbii ki. Yox, Yusufun adına keçməyə tanımayalım. Yusuf, bəli, dövrənin nəzarətinə verilsin. Baxın, biz, mən ən gözəlini demişdim. Siz yenə də bilirəm, hər rəni fırranı baxırda mən deyənə gələcəksiniz. Yenə də bu qəyimluğu bunlar həlli ilə bilməyəcək. Yenə də axırda ki, ay qardaş, bu adam deyirəm ki, imtina eləməlidir evdən, çünki ev bunların haqqıdır. Deməlidir ki, uşaq da mənim haqqımdır. Çünki Bakıda heykəllərin 99% qardaş, rayonda yaşayıb böyük boya başı satan dahilərindir. Siz deyə bilməzsiniz ki, Bakıda uşaq olsa alim olacaq. Nə bilim, daş kəsəndə Gəncədə olsa savadsız olacaq. Elə bir şey yoxdur. Sadəcə olaraq uşağın dediyim kimi maddi durumu, oradakı vəziyyəti, evdə, bu gündə hansı, belə deyək də, meyvələrdən istifadə edəcək, hansı yeməklər, hansı paltarı geyinəcək, uşağın vəziyyəti necə olacaq, ona baxacaq məhkəmə. İstənilən halda, bax, yenə də mən deyirəm, hər iki tərəf gözəl ailədir. Amma ədalətli olmaq lazımdır. Bir tərəfə əgər uşağı verəcəksinizsə, baxın, gör nə deyirəm, uşağı bunlara versəz, gərək açıq deyim də, mən şəxsən indi onu düzdür. Onu deyəsiz, mən bir təşəkkür edirəm. Bu da bura nəsə verir. Yoxsa ki, mən sənə işlə vermirəm, sən demək ama uşağı götürüb aparam. Elə də olmaz. Bağlı, indi bir zəng mən deyirəm, olacaq. Evi versinlər bu bir tərəfə. Bir məqam olacaq, mən onu deyəcəm. Mən bir təşəkkürlərimi bildirim. Acıqolta təşəkkürümüzü bildirək, əziz tamaşaçılarımız. Acıqolt böyüklərə və 12 yaşından yuxarı uşaqlar üçün də yeri gəlmişkən, soyuq dəymə sizi narahat etməsin. Acıqolt tabletlərindən istifadə edin və yaxud da paketlərindən. Tərkibindəki maddələr yüksək hərarət və soyuq dəymə ilə mübarizə aparmağa kömək edir. Baxın, o bəzən deyirik, biz bu paraşok deyirik, deyil arasında. Qəbul edirik, ay qardaş, valla nə tərləmirik, nə bir şey, elə bir kağıdı su içmişik. Mən acıqoltdan istifadə edəndən sonra doğrudan da Cavanşir müəllim şahidi oldum ki, o belə deyək, tər hissəsi də, yəni o candan çıxmalıdır axı. Bunu rahat formada acıqoltla edə bilərsiniz. Alın, zəng edə bilərsiniz, ətraflı məlumat ala bilərsiniz. Satışı ilə məşğul olmaq istəyənlər də Ulduz 7700-a müraciət edə bilərlər. Təbii ki, bax, mənim əlimdə də var göstərər atəş, acisept də var, acıqolt da var. Bax, belə bir göstərin zəhmət olmasa. Baxın, belə bir vasitələrdir ki, rahat formada acıqoltdan. Buyurun, götürün, sizlərə də verirəm, Tağım əlim, götürün. İçmirsən, bəsən də onları içmirəm. Sizə verirəm elə, narahat olmayın. Götürün, acıqoltdan da istifadə edərsiniz. O cümlədən belə bir atmalar da var ki, rahat formada istifadə etmək olur. Acıqoltdan yararlanın. Çox mükəmməldir. Ulduz 7700-a zəng edib məlumat ala bilərsiniz. Sizə acisep də verirəm. Götürün, Tağım əlim. Açın, faylin, ürəkli olun. Digər təşəkkürüm isə Qarabağ Xalq Təbabəti ciblərinə qoydular, maşallah. Qarabağ Xalq Təbabəti və Astepatiyaya olsun. Ahı Musayeva ilə əlaqə saxlamaq istəyən tamaşaçılarımız, iynəsiz, dərmansız, rahat formada sağala bilərsiniz. Onurqa xəstəliyi ilə tutmuş digər xəstəliklərə kimi bütün müalicələr burada mümkündür. Zəng edin, yəni əməliyyat olmayacaq, narahat olmayın, rahat formada müraciət edə bilərsiniz. Azər Hüquq Mərkəzinə də təşəkkürümüzü bildirək. Azər Hüquq Mərkəzinə də müraciət etmək istəyənlər ekranda nömrəni görür. 055-050-070-727-37-37 əlaqə nömrələrdir. Zəng edirsiniz qeydiyyatdan çıxanlar, mütləq müraciət edin. Polisdən qeydiyyatdan çıxmışsınız, havadasınız, sabah problemlə üzləşə bilərsiniz. Təbii ki, zəng edin deyirik. Qaydışa təşəkkür edirəm. Narkomaniyaya son qoymaq istəyənlər mütləq zəng edin. 055-422-44-40. Baxın, bu məkanda övladlarınız qalacaq, bu məkanda rahat formada 6 ay ərzində bəladan qurtulacaq. Təqdim elədik Tağım əlimin də nömrəsini, narahat olmayın. Geyimə görə trend 313-ə təşəkkür edirəm, minnətdaram. Nömrələr isə təqdim olunur. Bundan başqa mən digər təşəkkürüm Ekim qonaq evinədir ki, Bakıya gələndə qalmağa yeriniz olsun deyə gəlin, rahat qalın.
bax, acikoltdan da istifadə elədiniz. Görürsünüzmü necə rahat? Necə rahat? Artıq gördüm, Ayta xanım bir tabletdən istifadə elədi. 510-33-99 bizim qaynar xəttimizdir. 070-653-48-69 da İslamın şəkilləri ilə bağlı yerə də məlumatlar gəlir. Bugün ya da sabah inşallah o bir yerdə dayanacaq. Yəni inşallah deyirik, inşallah, vallah çətindir. Bir ana üçün istəyirsiniz bir mikrofonu məzarda verir hələlik o anıya ki, o da bir balasını görənlərə bir səslənsin. Məhruh xanım dəqiq o ünvandadır, hətta deyirlər, dəqiq. Sadəcə bu adam 2 gündə havaların yağışlı falan keçməyi dünənə kimi bu cür deyək. Tam tapılmırdı, hətta bizi izləyən o dönərçi qardaşlarımıza kimi bizə zəng ediblər ki, burada olur. Bir səslənək bir daha onu görənlərə, çox xahiş edirəm. Şəkli də təqdim edək. Bir ana kimi, bir bacı kimi sizdən xahiş edirəm. İslamı tapanlar, görənlər saxlasınlar. Xahiş edirəm sizdən bir ana kimi. Özüm də Amil müəllim. Özüm də bugün gedəcəm, axtaracam oranı. Bu gün bizim əməkdaşımızla ged. Özüm də gedəcəm. Gedin, tamam, bizim əməkdaşımızla gedin. Şərait yaradacağım, gedəcəm ana hissi başqa olur. Gedəcəm özüm. Ana hissi başqa olur. Bax, eşq olsun, mən sizi alqışlayıram. Düzdür, bu ananı qınayırlar. Yox, ananı bala hissi də olmalıdır da. Mənim bacım, sual çıxır ortaya. Mən həbsxanadan təzə çıxıb, düzdür. Bəli. Niyə evdən imtina eləyib? Niyə acıq eləyib evdən? Narkomandır da, belə deyim, gərək açıq deyə hər gün. Yox, narkoman olanda mənim adam... Bir dəqiqə, ana qınayır axı onun o hərəkəti. Bir dəqiqə, icazə ver. Narkomanlar çoxdur. Narkoman olanda mənim adam atasından, anasından imtina eləyib. Başqa adamdan gedib pul dilənə bilirsən, ona boynuvu bükürsən, amma ev öz atandan, anandan... Sən necə narkomansan, sən necə kişisən, sən necə cahilsən ki... Oğulların adı nədir onun? İslam. İslam. Sözüm sənədir. Sən qulluğunda həmişə Cavanşir əmin hazırdır. Hər üzünə. Sən necə oğulsan ki, sən necə yatıb çıxmışsan, sən necə o narkotik qəbul edirsən ki, çox vaxtı sinələrinə döyürlər onlar. Özlərini xuligan kimi aparlar. Sən anan gəlib oturub burada 10 milyon əhalin qarşısında sənə yalvarır. Elə kişilik olur. Hə? Ayıb olsun sənə utanmaz. Anan səni axtarma, qadın niyə kişini axtarır? Sən kişisən. Sən sıroqda yatıb çıxmış adamsan, qayda qanunu qəşək bilirsən. Gəl, min maşına gəl, space-in qabağına, ana da götür, ged evə. Sonra narkomanlıq eləmsən, neynirsən elə, özün bilərsən. Cavanşir məlim, bir nəfər dedi ki, mənə yazıb. Onlar xəstədir, xəstədir. Bir nəfər xəstədir. Ondan olar, biz sağlamıq. Bir nəfər dedi ki, xəbəri var ya anasının axtarışından. Mən istəmirəm xətrinizə deyim. Bir nəfər o sözü yazıb mənə. Ki, bəs xəbəri var. Deyirəm ki, artıq İslama səslənin. Gedəcəm bugün. Bugün Lalə ilə ged. Gedəcəm. Ged bugün Lalə ilə və o deyilən ünvanı mən sizə verəcəm. Lalə üçün də deməmişəm sözün düzü tam. Və inşallah ki, orada olacaq. Gəzin. Özüm gəzəcəm. Çünki bu yeganə axtarışlardan biri oldu ki, yəni bu adam bir yerdə dayanmır. Bax, deyirlər, zəng edirlər ki, bu dəqiqə buradadır, gedirsən orada yoxdur. Zəng edirlər, buradaydı həmin adam da. Eyni, insanlar da eyni fikirləri söylüyor. Saçı az, əynində belə güləcək. Mənə aparsına 20 yanvarda qoşsunlar, mən bilmirəm. Özüm gedib o yolu gəzəcəm. Yazıq arvad, yazıq arvad. Bunun məhbus yoldaşları buna zəng eləsin, xəbər çatdırsınlar. Desinlər ki, ay bala, anan səni axtarır, ağbiçək qadın, əsl Azərbaycan mentalitetini hörmətlə saxlayan qadın səni axtarır. Mən belə oğulları başqa cür baxıram. Aydındır, aydındır. Və bir daha qayıdaq bu mövzuya Yusifin taleyinə. Mən çox istəmirəm bu mövzunu uzatmaq. Yusiflə bağlı babalar qərarını verdilər və qanun tərəfdən də dediyimiz kimi sizin məhkəməyə vermişsiniz qəyyumluqla bağlı. Həli, siz vermişsiniz. Siz vermişsiniz qəyyumluqla bağlı. Amma uşaq mənim, məsələm, indi qarşı tərəf versə də, fərzidə ki, bu ailənin haqqıdırsa, o nəzərə alınır mı? Yoxsa elə kim verirsə? Hər şey nəzərə alınır birincisi. İkincisi də ki, hətta o məhkəməyə versə belə, əgər bu gün burada aralarında razılıq əmələ gələrsə, məhkəmədə barışıq sazişi imzalanır. Tardı getdi. Yəni, o barışıq sazişində heç biri pozan deyil. Heç qəyyum lazım olmur. İddiamdan imtina edirəm və yaxud da ki, o biri tərəf deyə bilər ki, mən iddianı qəbul edirəm.
əvəzində o biri tərəf deyə bilər ki, mən də bayaq dediyim kimi, mən də onda həmin evdən imtina edirəm. Çünki həqiqətən də kim nə deyir desin, tərəzinin gözünə qoyanda o ev, bu kişi, baxma, bu tərəfdə oturan adı... Sadıq kişinin. Məzahir bəy, siz? Üzür istəyirəm, bizdə şeydir. Açıqdır. Açıqdır mikrofon. Yəni, tağım əllim. Hamıdan üzür istəyirəm bu ifadəm üçün. Evə qazancı kişi qazanıb gətirir. Qadın qazanç qazanmır, işləməyən qadından. Evdar qadından danışıram. Ora mənim balamın ikisini də zəhmətlidir. Mən onu inkar eləmirəm, amma pulu qazanıb gətirəm, fəxri olubdur. Nayda yox. Barabardır, yaxşı bilirəm. Halal xoşları olsun demirəm, amma orada Sadığın haqqı yoxdur. Nə də mənim haqqım. Yalandan deyək ki, bir manat, bir qədik. Ya bu xarşlayıb, ya mən xarşlamışam. Ancaq oğlumun qazandığı pulla tikilib doyurlar. Bəlkə başqa cür... Başqa adamın... Nasıl sülh təhsizi verir? Bir dəqiqə, başqa adamın xərci olmayıb da. Heç kəsin. Bir dəqiqə, Məzahir bəy, Aqsaqqal sizsizdə, belə deyək, böyük sizsizdə, Sadıq bəydən səhv eləmirəmsə, nə təklifiniz var ürəyinizdə? Tağım əlini dediyinə mən tamamilə razı olam, qavaqcadan da demişəm bu şey. Yəni, nə? Yəni, mülk mən istəmirəm. Mülkü verirəm buna. Tamamilə. Evladımı versin. Miras payından imtina eləyəcək. Bəli. Bu kişi də onun xanımı da miras payından imtina eləyir. Qutardı getdi. Harada deyirsiniz, orada yazın verim. Sadıq bəy, sizin təklifiniz. Mən burada mülk istəmişik ki, biz. İstəməyib, yox. Biz heç mülkün adını çəkmişik mi? Mənə lazımdır, bax, o uşağın. O da deyir, mülkü mən verirəm olaraq. Mən nəinki o mülkü necə verirəm? O mülk o uşağındır. O mülkə heç kim göz tikilənin gözünü oyaq çıxardaram. Nə qədər ki, sağam. O evə heç kim göz tikə bilməz, necə ki, tikə də bilməz, mümkündür. Nə qanun buna yol verməz, nə qədər ki, mən sağam mən. Çünki 2 yaş, 6 aylığında uşağın bir sıpışqa çöpünə göz tikən göz ovulmalıdır, bu bir. İkinci variantda, axı, xanım, üzr istəyirəm, siz psixologsunuz da dediniz. Bax, bayaqdan az qala 3 saada yaxındır bir yerdə oturmuşuq. Bu adamın, o uşağın babasında, əmilərində ona qarşı bir babalıq, əmilik, qayğısı, diqqəti müşahidə edə bildinizmi? Uşaq gəlmədi axı yaxın. 4 ayda o uşaq, 4 ayda o uşaq. Axı o uşaq anadan olandan bizlə bir yerdə olub. Amil məllim. Üzr istəyirəm, bunun oğlu ölmüşdür. Bizim yanımızda gördü babasını. Amil məllim. Qurban olun, bunun oğlu ölüb. Gəlini ölüb. Bu adam 40 gün qalardı. Dedik ki, uşağı gətirib verir sizə. Uşaq travma almasın bu şərtə. 20 gün, 1 ay uşağı aparaq gətirək ev kənddə. Dedim, bax, biz anasını nərəsində geçsin, qızı kimi qalsın. Panika danışmıyor, red düz danışır. Allah şahidimdir. Panika danışmıyor, düz danışır. Demişəm, uşaq sizə alışsın, qalsın sizdə. Bu adamlara uşaq lazım deyil. 5 nəfər qrupla düzəldib. Söhbət o uşağın üstündən alınan pulu yeməkdir. Əzim, uşaq lazım döyürsə, niyə bu adam burada? Uşaq sahanəm, uşaq maska düzəm, maska. Əgər bu adama uşaqdan başqa bir şey lazımdırsa, niyə deyir ki, imtina eləyirəm? Bu dəqiqə deyir ki, maska lazım düzdə. Bircə sözdə deyim. Günün sabahı sizdə. Qardaş, yox, onu həll eləmək nə var ki, bu ikini həll eləmək? Təkbircə sözdə deyim, çox üzr istəyirəm. Bu uşaq mana verilərsə, Azərbaycan xalqının qarşısında deyirəm. Onun qəyyumluğu, nə bilim, sosial nəyi varsa, həmin gündən o uşağın hesabına oturacaq. Mən onu öz hesabıma saxlayacam. Onu başqa hesaba saxlamayacam. Mən balamı öz hesabıma böyüdəcəm. Ay Azərbaycan xalqı, ay Azərbaycan milləti. Bütün bulan hamısını verəm. Gör nə deyirəm, bir dəqiqə. Məzahir müəllim. Sana dəxli yoxdur. Məzahir müəllim. Ay Məzahir müəllim, ikimiz də... Məllimin hörməti budur, bax. İcazə ver. Qudasının, 18 ilik qudasının danışıqa bax. Ondan quda da orada sağ... Elə danışa bilməzsən. O mənə sual verir. Cavab edir. Siz qardaşının, oğlunun qanınla, qanını satdınız. Ay ki. Bəli, mən qaydım. Mal lazımdır, maqam pulu lazımdır. Qoydum stolunun üstündə. Qoydum stolunun üstündə. Desin, yalan deyir. O arvat qadınlığı ilə neçə dəfə gəldi, hamısını da gətirdim yanına, gətirdiyi pulda üstolun üstündə deynən əlimdə idi, ona çıxdım, getdim evimə. Sonra sən gəlir ki, deynən gəlsin, qəti quruşun burdan götürsün. Mən də dedim, o da gəldi, götürsün. Mən onların cəzası verilməlidir o vəziyyətdə ki,
İkinci evdə mənim balalarımı qapısını bağladır ki, bağlamasın. Mən sizə qanun tərəfi izah edir ki, bağışlanmaq var da, bu avtoqəzadır. O bağışlayır, mən bağışlamaq. Sizə adət yox da, onun yaxını odur. Adət yox da, bağışlasın da. Yani o da qarışmayaq da, o zaman qarışmayaq da, biz heç birimiz qarışmayaq da. Bizə şey deyil. O məsələyə gəlməyin, qardaşlar. Çox xahiş edirəm. O məsələyə gəlmirəm. Sakit olaq, çox xahiş edirəm. Nə olar? Yenə də mən təkrarlayıram. Bizi izləyənlər deyə bilməz ki, elə bir şey yoxdur. O hamının başına gələ bilir. Avtoqəza ehtiyatsızlıqdan bir saniyə, bir saniyə olur və bu tərəfin razılığı əsasında barışıq olur. Razılığı əsasında. Və heç kim durub, heç kimin ixtiyarı yoxdur. Ha, heç kimin ixtiyarı yoxdur ki, la bir üzr istəyirəm, irav olsun. Mən ölmüşəm, mənim yaxınlarım barışıq müqaviləsi bağlayıb. Və onlar da gətirir, bir qan pulu verir. Qan pulu. Ona mənim nə qonşularımın, nə qohumlarımın dəxli yoxdur ki, ay Amil öldü, atası aldı, anası aldı pulu. Bunu qoyun kənara, bundan biz bir ipin ucundan yapışmaq kimi yapışıb bir-birimizi təhqir etməyək. Bu, yenə də deyirəm, hamımızın başına gələ bilər. Gəlib, gələcək də. Yəni, bilmək olmaz ki, bir saniyə nə olar? Bir saniyə. Deyəcəksiniz, sığortalanmayıb, ekran qarşısında... Qanunla icazə verilən şeydir, bunu da qoy deyək də. Bunu deyək ki, qanunla... Yəni, bu qanun, bunu qadağan eləmir. Niyə, yadınızda deyirmi, Quranda da yazılıb, bağışlanmaq. Başqa vaxt namaz qılırsınız, Allah bağışlayandır. Və siz niyə bağışlayan deyirsiniz? Mən demirəm, onu bağışlayın. Ona görə bağışlamırsınızsa, bari dayanın. Yox, mən niyə bağışlayam? Yəni, motivi o deyək, o həm kürəkənini itirib, kürəkənlə görə də qızını itirib. İndi ora gəlir çıxır da, yəni ki, amma ondan danışmayın. Yəni, bu barədə... Baba, bundan danışıram. Bundan danışıram. 18 min gətirdi, bir dəqiqədə, qoy sözümü deyim. Mən axı izahımı verdim, cavabdır mənim. Yox, izah verirəm də, mən də izahımı verirəm də. Sizə o gələndə, siz bilirdiniz ki, o barışığa gəlir, düzdür? Bəli. Düzdür mü? Bunlar dəvət eləmişdir, gəlmiş. Aqsaqqalla gəlir, bir də əlində olanla. Deyəydin, gəlməyin. Mən tam ona... Bir dəqiqə, bir dəqiqə. Deyəydin ki, gəlməyin, mən bağışlamayacaq. Cəmaat məzadaşı düzətdirir yeri gəlməyəcək. Bir dəqiqədə, qardaşım, məbləq az olub, ona görə sən belə eləyirsən. Axı, mən o pula yaxın durmamışam. Mənim, bax, indi aldığında da, mən bir söz deyim. Bir dəqiqə, məbləq az olub. Nə alıbsan sənin? O uşaqdan işiniz yoxdur. Mən heç nə almamışam, Sadıq, bunu bu xalq bilsin. O əyə fəxrinizdən sonra. Bu xalq bilsin ki, heç nə alsam da, fəxrinin rüfə haqqı, əgər alsam o balamın hesabına keçəsidir, mən heç nə əl uzadasın. Çünki qanunda da ona icazə verir ki, uşaqın... Haradasa görüşüblər də, albəri nəyini deyilir. Alsa da belə... Bəlkə sana nəyi? Yox, bir dəqiqə. Ma, heç nə. Ay, bax, bunu deyirəm. Sadıq bəy. Onu verirlər ki, o uşağın atası yoxdur. Yatırılsın banka, hansısa hesaba. Bu demir kişi alsın, alsın, təsdiqləsin, banka hesabını gətirsin, mən yoxlayıram. Bəli, yatırdırsın Yusifin adına. Bu cür olur da, uşaq 18 yaşına çatana kimi o pul orada dəyərləndirilir və ondan sonra onun gələcək işləri üçün. Çünki atasız böyüyüb. Atasız böyüyüb. O pul ona görə verilir ki, uşağa bir növ mənəvi deməyək də, yəni bir kiçik dozatalıq eləsin o pul. Amil müəllim, mən də deyirəm ki, o məbləği gətirəndə bunlar ikisi də dost olsunlar, yaxın olsunlar, bir yerdə qəbul eləsinlər ki, sonra o şər atmasın ki, sən bundan 50 min aldın, o gəlməsə də o sənətləri alacaq Məzahir bəydən bundan təqdim edəcək. Amil müəllim, bunlar qrupa yaradıblar, məni aradan çıxardıblar. Sən də o qrupaya salmalıdırlar. Yox, mən nəinki o qrupa içində olmalısın. Mən balamın qanını saxlamaram. Qulaq asın, Məzahir bəy. Məzahir bəy, qan pulu, qan pulu alınanda çox xahiş edirəm hesaba yatırılsın. Nə çətin adamlarıq biz. Bank bir dəqiqə alınsa, məzarı kim sifariş verdi, məzarı kim hazırladı? Siz? 5500 manat da pul verdi. Bəri bax, heylə bir şey... Nə qarifı deyir, mən yol salmışam. Məzarı. Qulaq az, 80%-ını mən xərcləmişəm, düz deyir, tam puldan dirənmişəm. Məzahir müəllimə demişəm ki, Məzahir müəllim, artıq pula yüzüm çatmır. Çünki deyək ki, Sadıq, əgər problemizə də olsa maddənin. Demişəm, 5000 manat pul gətirib, 500 manat da göndərib. Daşı düzəldən usta durur. Yanına gedə bilərik deyərim. Hələ deyir vermişsən də, deyir 5000-i verir. Yox, ya. Onu demirəm, yox. Neçəyib 5000-ə danışmışıq, 5500 vermişəm. Hamısını manat-manat yazmışam. Yaxşı elədir. Qulaq az, bunun 80% xərc, halal-halal xoşlar olsun. Bu maddə evçi Sadıq, ölü işidir. Maddə ərsə, mən demişəm, Əzər müəllim,
Bu bizim her ikimizin balamızdır. Kimin gücünü el çatır onu deyip. Mən dərdimi sadə deməliyəm, sən də dərdini mənə deməlisən. Və bu adamla ehtiyacım olub, artıq dirənmişəm, 40-a qalmış. Zəng eləmişəm, demişəm Məzahir müəllim, bu daşın pulunun bir hissəsini vermişəm, bir hissəsini qalıb. Qalan bütün işlərini yola vermişik. Daş bəyəm neçədir ki, mən bilmədim. 5000-dən bahsedir. 5000, 100 manata daş düzəlib. Haradasa bir 2500 manata zaten onun ətrafıdır. Yeri yurdu. Örgüsüdür, yox örgüsü. O yer almasa tamam başka məbləğ. Elə bir polya götürüldü, onun ona da. Adam ölməyə də qorxur ya. Ha qardaş, bu nə halı şeydir. Adam ölməyə qorxur ki, o qədər pulu hardan tapıb gəlir. Belə bir polya görəsiz, baxarsız götürülür. Gördük, gördük. Görmüşsünüzmü? Yəni o iki nəfərin məzarı deyil. Orada əlavə yerlər götürülür. Mən özümə də onlara, bəli özümə də məhəllə yer almışdım, var da özümüzə. Yaxşı eləmişəm. Sağ fərqi yoxdur, biz özümüzə almışıq məhəllə, balamızın ayağının altında gəlir. Sadiq bəy, barışıq istəməzsiniz bu deyilə. Mən barışıq istəməyim, mənim bircə odur ki, qardaşım. Danışdıq, ev məsələsi toxunulmur bu bir mənalı. O söz verdi milyonlara. Qardaşım, psixoloq da var, məhkəmə də var. Uşağın kimdə qalmağa daha münasibdir? Ayta xanım, bu işdə psixoloqluq eləyir. Yəni onun, o uşağın əlavə indiyə qədər aldığı travma bir. İndən sonra əlavə travma almaması üçün o uşaq anadan olandan bizlə bir yerdə olub. Bizlə hal-hazırda qonşu kimi yaşayır. Və bu dəqiqə bizim yanımızdadır. Yəni, bu dəqiqə vəziyyətlə əlaqədar mən oğlumla bir yerdə etdə bizim evimizdəyik. Çox ehtimal ki, əgər bizdə qalası olsa uşaq, biz yığılacaq onun öz evinə, nənəsinin evinə. Bəli, bunu səhərdə. Hər qismət olsa. Bunu qabaqcadan. Həmişə demişəm. Bunu qabaqcadan. Həmişə demişik, həmişə. Məlumdur. Hər gün söhbət eləmişik bunu. Əgər, yenə deyirəm, versin Zadə qəyyumluğu. Sadıq məhəm, sizin özünüzün eviniz varmı? Bəli, var. Aramız 300 metrdir. Yox, orada sizin oğlunuzdan gəliniz yaşayır. Bəli. Yəni, artıq təbii halda da oğlunuzdan gəliniz bir ailədirlər. Elə siz bu uşağı götürüb o evdə qalmağınız. O daha münasib olar da. Yəni ki, uşaqların bir yerdə... Bəli, başqa yəni o oğlunuzun xanımının da yanında bölməkdənsə... Biri, üzr isəm, iki də oxuyur, biri üç də oxuyur. Gelib baxarsın, üzünü cırıq-cırıq edib. Bu uşaq biraz narahat uşaqdır da, belə tək böyümüş uşaqdır. Yox, mən sizə bir söz deyim. Artıq siz onu o formada formalaşdırırsınız ki, sosial fobiyası yaranır və qazanılma selektiv mutizmi yaradırsınız. O uşaq, yəni, kim istəyirsə ona gedir, istəmədiyi adama getmir. Bəli, elə bəli. Amma əslində siz burada pedagogsuz. Yox, Amir müəllim, niyə belə deyir? Biz övladlarımızı elə ilkin şəxsiyyət devrindən sosiala yönətməliyik. Yəni, müəllimədir xanım özü də. Uşaq psixologiyasını çox gözəl bilir. Yəni, özünə tərəf çəkib. Bax, nə qədər insan yazıb Aytan xanım ki, bir barışsınlar, sonra məhzələyir. Təbii ki, barışıq olsun, biz o barışıqı edəcəyik. Əgər verir, yenə deyirəm, bax, milyonların qarşısında mən də deyirəm. Mən o uşağı ömür boyu, birinci qızım gil götürməz, daha doğrusu kürəkənim götürmür. İkinci də heç verməyəcəm, buna söhbət yox, ola götürə bilməz. Yəni, qəyyumluq məsələsini deyirəm. Gəlib getmək, ayrı söhbəti, qonaq gəlib getmək. Və istənilən vaxt, yayda olar, istənilən vaxt olar, nə vaxt gəlsələr öz evidir, qulluqlarında da durarım, hansı ki demişəm, təklif eləmişəm. Yay vaxtıdır, istəyərlər ki, apararam, əgər qalarsa uşaq. Siz deyirsiniz uşaqı səbəyək. Sadıq müəllim, amma Məzahir müəllim də çox böyük, yəni bir həm müəllimlik eləyir, humanist bir addım atır. Baxmayaraq ki, ilk olaraq onun övladı o avtoqəzada dünyasını dəyişib. Amma görün, sizi o quda olaraq nə qədər axsaqqal bilir ki, özü bağışladığı halda yenə sizin bir halallığınız üçün həmin xanımı sizin evinizə gətirir. Yəni, mən də avtomobil idarə edirəm. Sabah bilmirəm çıxanda başıma nə gəlir. Biz bəyəm bilə-bilə kiməsə, hansısa zərəri vururuq. Yox, bu bizim özümüzdən asıl deyil. Ola bilər torumuzu tutmuyub. Bəli. Aytan xanım, hətta biz gəlin bu tərəfdən Məzahir bəyinə, Sadıq bəyin bu tərəfindən də baxaq ki, adamlar var, heç bağışlamır. Bəli, bağışlamır. Zülüm edir qarşı tərəfə, ehtiyatsızlıqdan baş verir. Bilirsiniz, bəzən övladların elədiklərindən zərbəni analar, atalar alır. Bəli. Analar qapılarda qalır, atalar qapılarda qalır. Amma onlar bizə hiç saymadılar. Amma Amir müəllim, yenə təkrar edirəm. Saymadılar. Yox, onu hardan tanırdı, əmsi oldu onu. Yox, o məndə yox, qanunla tanınan atası olur. Bəli, müstəntiq dedi ki, hüquq varis bu adam. Dedim, olsun, problem yoxdur. Məsələ burasındadır ki, bu adamla onlar bir qrupa yaratdılar, məni aradan çıxartmağa çalışırlar. Siz bağışlayarsınız, bağışlamazsınız. Mən əgər onlar insan kimi gəlib... Gəliblər də onların qarşısında gəlib. Yox, yox, adam gəlib evə, gəlib.
Birinci gün bizim hiçbirimiz evde olmamışıq. Evde ayrı kadınlar da olub. Hay-küy salıb gediblər. Həmin arvad. İkinci dəfə gələndə bir üç nəfər oğlanla gəlmişdi. Onda da yenə bu məzar müəllimcinin bura gəlməyi onlarla görüşmək üçün olub. Bizim evimizdə yox, qızımcının evində görüşmüşük. Rəhmətli Kürəkənin cinin. Bəli, orada olublar, gəliblər. O gün də orada da siz olurdunuz. Fərqi nə idi? Yəni yox, bizə gətirmək. İndi də ən axırıncı dəfədəki mən tam razı olmamışam o pulu. Bəxt dediniz o 18 min Cavanşir müəllim. Bunlar mən danışdım ki pulunu götür get. O adam pulu qoydu çıxanda mən gördüm bunlar dillənmir. Dedim ay birdən dəyər ki sən kimsən ki deyirsən? Mən qəbul edirəm də oğul atasıyam. Bir söz demədim, getdim, qayıtdım, gəldim ki cığalanı açıb bunlar pulu sayır. Kimlər? Sən Heydər yalançıya bir də Allah lənət eləsin. Dayan sən Heydər bir də Heydərin dostu var. Heydər müəllim o özü də onu saymaq da olmaz. Mən heç yanıma lapo, baxmamışım. Yox, lap olsa da bir problem deyil. Yox, verdi qızına. Düşünməyin ki, sizi qınayar. Qızına dedi ki, qızına. Biz çıxırdıq gedək. Qızına dedi ki, o pulu stolun üstündə qoyma. Onu götür, bir yerə qoy. Bəli, bu yerindən deyim də. Aşı deyim də. Bu üçü oturmuşdu. Üçü oturmuşdu. Bəs sən nə istəyirmişsin? Yaxşı. Mən çöldən içəri girəndə yalançıya gördüm ki, bunu sayıl. Allah lənət eləsin. Bir nəfər saydı, üç nəfər saymır ki. Yalançıya Allah lənət eləsin. Üçündən biri sayır pulu. Mən bunu da saydıq, qoydu yenə çıxalan arasında dedi 18 min puldur. Qoydu stolun üstünə. Bunlar götürmədi pulu. Götürməyəndə dedim Məzər müəllim, niyə götürmüşsünüz pulu? Hə, mən 500 min manat mənə verdi. Ki daş da kömək edərə bir hissəsi vermişdim. Qulaq as. Bunu verəndən sonra bunlar gedəndə gördüm ki, pulu da götürmürlər gedəndə. Qızıma dedim ki, qızım, pulu götür, əldə ayaqda qalmasın. Həmin günün səhərində zəng eləmişəm, Məzər müəllim, nə oldu? Yalançı Allah lənət eləsin. Amin, amin. Lənət eləsin. Allah şahidir. Ay kişi, ay qardaş, ay balam, siz bilmirsiniz ki, ağsaqqalsınız. İlk gün, ilk gündə. Bu adam hər şeyini itirir. Burada nə qarmış eləyiniz, nə bilmirsiniz? İlk gündə. Mən onun oğlunun qanını yaladım, o oğlunun qanını pulunu yalıyır. Əgər yalan deyirsə, yalançı Allah. Əşi o lənəti, qardaş. Onu Allah özü bilir. Məzar müəllim. Məzar müəllim. Mən gənə bir dəqiqə xanım, bir dəqiqə. Mən gənə mən el sənətkarıyam. 50 ildir bu sənətdəyəm. Mən qanda görmüşəm, barışıqda görmüşəm, toyda görmüşəm, yasda görmüşəm, görürəm də. Kişi xeylaqları bir-birinə qarğış eləmir. Kişi sözünü deyir, hə yox. Bir-birimizi qarğış edirsiniz burada, ağsaqqal adamlar, ikiniz də müəllimsiniz, olmaz. Bir dəqiqə, Məzahir müəllim, söhbət olur, yalançını Allah belə, Allah hamını görür. Bəli, amma görsün, Allahı görsün. Gətirməyin ortaya, ortaq məxrəcə gəlin qutarsın, biabır olduz. Cavanşir müəllim. Biabır olduz. Həll eləyin məsələni də. Oradan çək gəlmişəm. Həll eləyin də, məsələni həll eləyin, qutarın, belə olmaz. Oradan çək gəlmişəm, savaqsı günü. Oğlumu dəfin edin. Qulaq bir də nə olar? Bir dəqiqə, Cavanşir müəllim. Ayca bir dəqiqə. Xahiş edirəm, arada siz publika işdən sözlər çıxış eləməyin. Niyə bir abur olurlar ki? Bir dəqiqə, xahiş bir dəqiqə, bir dəqiqə. Saqqal adama oturublar orada. Deyin ki, andına görə siz düzgün təbliğat aparmırsınız bəzən. Bəzən özünüzdə bir müsbət bir çıxış eləmək istəyirsiniz. Açıq deyirəm. Siz bu dəqiqə nəyə çağırmısan? Yox, çağırmışıq, amma bir abur oldunuz nə deməkdir? O nə deməkdir? Bir aburçuluqdur da, bəs nədir? Andına görə mi? And içir də, ona and içir ki, yəni yalan deyəni. Məscid zat da and içir burada. İndi insan and içmir, siz evdə hardasınız? Yox, hər dəqiqə başlandı, 50 dəfə and içilibdir. 50 dəfə. İkisi də yalan danışır. Onda bax, adama təsir eləyən deyil ki, bu adam and içir ki, sən pulla sayılmışsan. Hansına inanaq? Hə, bə onu deyin də, o cür deyin. Yox, elə ikisi and içir də, yalan danışan da, içir doğru danışan da. O ayrı məsələ. Mən başqa şey deyəcəkdim. Əvvəla pul saymaq ayıb deyil. Mən ona, ümumiyyətlə bunu nahaq şişirdirik də. Qardaş, gəldin, gördün, deyirsən ki, o adam pul sayır. Pul sayıb sizin də o daşın pulunu verib. Orda sizin əliniz. Yəni pul saymaq. Yox, daşın pulunu özü gətirir. Yəni pul saymaq ümumiyyətlə niyə ayıb olsun ki? Kişinin atası budur. Yox, yəni... Yox, lan pulu qoydu stolun üstünə, getdi, gəlir camatı qardaş, pulu qaytarmağa saymalıdır da. Bunu böyütməyə... Yox, bir dəqiqədə nə olar? Lap elə əl vursam da, vurmasam da burada qəbahat yoxdur. Biz başqa şeydən danışırıq. Nə olar? Gəlin barışığa gedin. Gəlin bu məsələni. İkimiz də ömür gəlin, boyu dünyanın ən mehriban qudaların görürsünüz. Və buraxaq məhkəmənin ixtiyarını izləyək. Bunlar fəxr eləməlidir ki, bunların uşaqları yəni, Azərbaycanda siz... nümunəvi uşaqlardır. Nümunəvi ailədir. Sizin yəni, uşaqlarınız Azərbaycanda, Türk dünyasında nümunəvi ailədirlər. Siz nə uşaqlara... Allah rəhmət eləsin ki, onlar bilsəydi siz belə bir-birinizi qıracaqsınız, o qız özünü asmazdı. 100%.
mən də o uşaqların uşağına istəmirəm ki, onun uşaqların belə yo, bir dəqiqə, mən son belə bir əmlərin yanında. Yo, bir dəqiqə, bax indi biz verilişin bitməsinə az qalıb. Bax Sadıq bəyin biz fikrini öyrənmək istəyirik. Nə olar? Bir dəqiqə. Bax siz dediniz ki, ev satılmayacaq, hə, uşağın adına. Bəs indi uşağın adına keçmək üçün bayaqları Amil bəy də soruşanı dedim. Bu mütləq nə olmalıdır? Qəyyumluq. Qəyyumluq. Ay sağ ol. Siz birincisi bu qəyyumluq olana qədər bütün problemlərinizi həll eləməlisiniz ki, artıq qərar verin ki, qəyyum ya siz olun, ya o kişi olsun. Və qəyyum olandan sonra hansı addımlar atılacaq? Mən Amil müəllim, mən bildiyimə görə, mən həyat təcrübəm bunu deyir. Bir insan bir insana kompromisə getməlidir. Və yaxud da ki, o çox istəyən yox, bədəlini ödəyən alar. Mən çox şey istəyirəm, bədəl ödəmirəm ancaq. Bu kişi istəyir uşağı. Mən dedim axı, bütün bu bir qanunlara görə bu kişinin haqqıdır o. Versin bədəlini, bilsin ki, bu, bu evdə bunların, mən dedim də ki, qoy bunların. Mən ev istəmirəm, bu qızın, yox, bir dəqiqə. O, onun indi qızının orada nəfəsi var, o evi durub... Nə deyirəm ki? Yox, siz istəməyə bilərsiniz, mən bir söz demirəm. Sadəcə, mən deyirəm ki, o sizin haqqınızdır. Çünki ikimizdən birimizdə uşaq olmalıdır. Yoxsa İkram müəllimin dediyi olacaq. Dünən dedi, daha bunlar ömür boyu bir-birindən mümkündür. Hələ, bu adam sözünü deyib gedib, indidən mən fikirləşdim. Bir veriliş, ikinci veriliş həsr olunub buna. Siz hələ də ortaq məxrəcə gələ bilmirsiniz. Sağım əli. Mən, nə olar, Cavanşı müəllim, mənim, Allah eləməz, mənim dediyimə görə, yaxşı yerə gəlmirsən, mənim bildiyimə görə, dedim, bayaqları dedim. Qoy bütün hamı fikirləşsin. Qoy orada nə bilim o Amil bəyin o Instagramına yazsınlar. Qoy hər kəs kim istəyir məni qınaya da bilər. Dedim, yazılmamış və yazılmış qanunlar var. Əgər onların 70% deyirsə uşaq atada qalmalıdır və 30% deyirsə mən bir tərəfəm, baxaq görək hakim nə edir. Deməli bu tərəf ağır basır da uşaq tərəf. Yəni ata tərəf ağır basır. Mən deyirəm ki, mehribansızlıqla sonra da o uşağı bu da götürüb saxlasın. Siz də, ay bu uşağı nə dedib dağıdırsınız ki? Belə şey olar. Gəlin amma barışa. Qaldı ki, evlə bağlı. Ev sizin qonşuluğunuzdadır, sizin yanınızdadır. Orada qızınızın nəfəsi var. Orada hər şey var. O xatirələr çoxdur. Onsuz da bundan sonra, barış, bu eşirdən sonra bu qasidir sizdə də. Evi heç kim sata bilməyəcək. Bəli. Sizi bütün nəsil qınyar, bütün oba qınyar. Qada, satmağı qoy kənara. Uşağın qəyyumluğundan söhbət gedir. Bugün satmaq problemi yox. Bizim belə bir təklif, mən qalxım, bizim belə bir təklifimiz var. Ekspertlərlə biz reklam arasında da danışdıq və yenə də deyirəm, məhkəmə onsuz da olacaq, onsuz da olacaq. O məhkəmədə təbii ki, sizin vəkiliniz varsa, biz də bizə müraciət elədikləri üçün Sadıq bəygilə vəkil verəcəyik. Yəni, bu mənim prinsipimdir. Yəni, baxmayaraq, yenə də deyirəm, o gəliblər, müraciət olunubsa, mütləq bizim qrupdan bir vəkili ayıracaq. Bu işə hakim baxsın. Artıq burada hansısa, belə deyək, şəxs nəyəsə güdüb, yanlış addım atmayacaq. Çünki birbaşa bizim də nəzarətimiz olacaq. Bu işi başladaq. Amma, Tağım əlim, bir saniyə. Camaşı əlim, bir saniyə. Amma bu məhkəmə olana kimi, məhkəmə qərarı verənə kimi, biz barışıq edək. Yəni, illərlə 16 il, 17 il. Bu adamlar da sizə pis olmuyor. Vallahi, vallahi, indi qaynatalar görməmişsiniz. 3 il, 5 il uşaq olmur. Deyir ki, oğul, boşaq lazım deyil. Oğulu başa salır ki, get qıraqda biri ilə münasibət qur. Qoy, gələcəyin olsun. Bunu deyənlər çox olub. Yəni, bu gün də var. Bu gün də var. Vallahi, billahi var. Mən sizə qəza deyəndə, mən 20-21 yaşım, hətta 21 yox, mənim 18-17 yaşım var idi. 11-ci sinifi qutarında mən artıq internet üzərindən çəkilişlər edirdim. Yəni, bu qəzalara gəldikdə, inanın Allah, Allah uzaq eləsin. Min uzaq. Oğlunuz da ola bilərdi qardaşımızın fəxrinin yerində. Deyilmi, Tağım əllim? Əlbəttə. Olardı. And olsun Allaha bax, o xanımla sən, o xanım indi uşağa görə gəlmir, mən istəyərəm indi göstərərlər xanımı da. Qalardız o rəhmətliyin qapısında. Qalardız rəhmətliyin qapısında. Amma... O gədir, pul ağzını çırpır. Yox, indi onunla danışmışdı, ona gəlməyin, qulaq asın. Bir saniyə, çox... Necə? Onlarla da, o pulu mən tərəfdarıyam alsın Məzahir bəy. Almayıbsa alsın, açıq deyirəm. Mən... Qoy, nə olar, çox xahiş edirəm. Bax, Orxan, bir zəhmət olmasa xanımı ancaq göstərək, xanımı. Bax, o, çünki onun simasını da görmək istəyənlər var. Yox, elə bayaqçı kimi saxlayayım, bayaqçı kimi. Bəli, o cür görüntüyündən olsun. Yəni, bax, bu da bu, bir baxın Orxana, simanıza, ora baxın zəhmət olmasa xanım. Bax, bu da bir müəllimədir. Yəni, Yusifin nənəsidir. Mən çox tərəfdarıyam ki, o pul alınsın, bank hesablarının, dövlət bank hesablarının birinə yatırılsın, Yusifin adına. Ta ki, Yusif böyüyəcək, bizim burada Əhməd müəllim var, salamlayıram yeri gəlmişən. Əhməd müəllim İraq Yusifdən, Yusifdən biraz böyük uşaqlara
15 il bundan qabaq pul qoymuşdu banka. Onların 18 yaşı tamam oldu. Nə qədər pul götürdülər hərəsi. Biz burada elan vermişdik. Mən yenə də tərəfdarıyam o pul alınsın. Alınmayıbsa belə alınsın. İndi alınmayıbsa belə başka alınsın. Başka şey gəlir ortaya. Bunu da deyim, mən fikrimi bitirirəm və elə verilişdə. Yox, hələ vaxtımız İndi, çoxdur. Məzar müəllim, uşağı siz götürdünüz. Verdilər sizə uşağı. Və gətirib o məbləği də verdilər sizə. Sonra Sadıq şikayet eləyəsən, sən yoxsun. Eləyə bilməzsən, hüququ yoxdur. Ölənə qədər, onlar cəzasına olana qədər əl çəkmərəm onları. Gördün, gördün. O qadın, bir dəqiqə. Hüququ yoxdur axı onun. 23 yaşında anasının balası, anası ad günündə alıb 50 bin maşının altına qov, mənim balalarımın qapısını bağlı. Bir dəqiqə saxla, bir dəqiqə zəhmət olmasa. Bax, bunların söhbəti düz gəlmir, nəyə görə? Qəyyumluq düşəcək bu kişiyə, uşağı saxlasa, pulu da bu alacaq. Qutardı məsələ. Ona acıq gələcək ki, nətər yəni, mənim balam ölübdür, mən burada şikayət eləmir. Başlayacaq şikayət eləməyə, təzlənən aləm qatışacaq. Ancaq mən deyirəm ki, ikiniz bir yerdə, onu da qatın bu söhbətə, bir yerdə söhbət eləyin. Nə sizə hörmət eləyəcəklər ölü yiyəsinə, nə eləyəcəklər? Razılığa gəlin, barış olsun. Ondan sonra, razılığa gələndən sonra uşaq söhbətini, ev söhbətini eləyərsiniz. Yəni deyirik ki, əl-ələ verək. Bəli, bəli. Əl-ələ verək. Bax sizi, sizi də öyrədirlər. Hər iki ailəni öyrədirlər. Tağım əllim, Aytan xanım, hər iki ailə öyrədilir. Bax ki, mütləq siz danışın bir yerdə. Amma Məzari bəy, nə deyirsiniz? Bir axsaqqallıq edirsinizmi? Amir bəy. Bir saniyə. Onu deyirəm ki. Müzakirəni saxlayaq burada. Yəni, əslində bu itkinin ikisi də məndən gedib. Nə tərz? Məndən gedib, 16 il. Bunun uşağı evində olub, 16 il. Amma 18 il mənim qızım olub. O da var da, onu da qınamı. Yəni, 18 il onun evində olub. Oğul da mənimdir. Qız da yanımdır. Qızı kimi istəyir. Bu adam dünən də deyir ki, həkimlərə bax. Bizcə desin ki... Qızı kimi istəyir. Üzr istəyirəm. Bizcə desin ki, bu uşaq, dünya... Bundan qabaq bir uşaq, az qaldı mənim qızım ölə. Hansı xəstəxanada oldu, hansı həkimlərlə oldu və kim olu, çıxartdı o qız oldu? Dala, o söhbətlərə niyə gedir, hamı da eləyir, də hamı eləyir. Mən inanmıram, mən təsəvvür, ya bir dəqiqə. Səni kimi reklam, yalanla reklam. Bəlkə bir manat xas çəkdi, kişi kimi bu xalqın qarşısındadır. Sadiq bəy, manatın çıxmadı, siz də narahat olmuşsunuz onun övladının olmasından, onlar da narahat olub ki, olsun. Siz də aparmışsınız həkimə, onlar da aparıb. Siz daha çox aparmışsınız, yaxşı, amma onlar da aparıb. Aparmayıb. Oğlumun öz pulu ilə gedir, öz pulu ilə. Yox, anasını, kənaz müalicəsi. Anasını qulaq as, bircə dəqiqə, bircə dəqiqə qulaq asın, xayiş edirəm. Demək, burdan vəziyyətin oğlum qaydıqdır, da bezikib, bu gətirir, pul gedir həkimə. Qaydıb anasının üstünə ağlayıbdır ki, bu evi də satın verir həkimlərə. Məzahim, oğlunuz niyə sizə qoydu, gəldi? Bunlar elədir. Bunlar çəkdi gətir. Biz haradaydıq? Biz onda Beyrəqanda, mənim oğlum hərbidə işləyirdi. Biz Beyrəqanda yaşayırdıq. Xanım, bircə şey deyim da. Qardaşına görə deyir gəldi. Mənim oğlum əgər gəlsəydi, üç qardaşım oğlu var burada yaşayır. Birinin yanına gələrdi. Bunlar özləri tam öz əhatələrində elə kuruka salıblar ki, dörd bir tərəfində bunun qohumlardır. Xalası... Nə bilim, yeznəsi, qarşı. Niyə indiyə kimi demirdin onu? Oğlanlarımız gəlin gedir. Heç bir kəs yox. Niyə demirdin indiyə kimi? Oğlanlarımız gəlin gedir, valla. Sualı nəfət verir sizə, Xaytan xanım. O sualı ehtiyac yoxdur. Amir məlim, onun ortasında elə bir məqam var ki. Bəli. Görürsünüz, Bakıya köçüb. Qulaq az, mən sizə yerinə deyim. Bakıya köçüb. Oğullarla bir yerdə yaşayacaq. O qardaşı var. Onlar travma yaşadılar. Dedilər, sizə bir uşaq verəcəyik. Vermədi. Bunlar dedi ki, mənim kızım kürəkən dedi ki, gedək uşaq evindən uşaq götürək. Bunlar dedi ki, qayını da bana dedi ki, düz deyirlər. Bunlar dedi ki, yox, biz gedib kiminsə atası tanımayan uşağı götürüb saxlaya bilmərik. Yalandır. Allah bilir. Abi bilir. Yaxşı, saxlayaq söhbəti. Söhbəti saxlayın. Cəhd elədilər, alınmadı. Bir dəqiqə saxlayın. Saxlayın dediyim kimi. Çox cəhd elədilər. Onlar aydındır, onlar bəllidir, onlar məntiqlə, düşünməklə bəllidir ki, hər evdə ola bilir belə söhbətlər. Cəhd elədilər, alınmadı. Məzari bəy, Sadıq bəy, bir saniyə. Tağım əlim, siz Aytan xanım, bir saniyə də. Biz yenə də deyirik, vəkil ayrılacaq. Bu həftə içində, indi bilməm, məhkəmə nə vaxt olacaq, tanış olacaq, sizin naliyə vəkil ayıracaq, mütləq qaydada. Amma bir müddət bu məhkəmə gedənə kimi, Yusufin xatirinə, Fəxrinin xatirinə, Fəxrinin xatirinə, bəlkə bir barışıq edəsiniz, bugün hətta bizim psixologumuzla bir yerdə söhbət eləyəsiniz, Sadıq bəy, siz nə deyirsiniz? Mən heç vaxt, nə bugün, nə heç bir vaxt
küsürü olmamışam, küsürü de değilim. İstedikleri vaxtı o günü, bu deyir ki bizim uşağına görüşmüyor. Hemen bak bu... Deme o sözü, ne ola, karıştırma ailemi. İstediği vaxtı ondan bizə, deyil. Bizə gəliblər, otururlar, uşağına da oynayırlar. O 2-3 ay bu ayrı, yeri. Bu ayrı. 20 gün bundan qabaqdan İndi ne deyirsiniz, bir sülhün tərəfdarı olaq, məhkəmə olana kimi. Məhkəmə, mən bir söz deyim. Məhkəmə olan kimi de her dəqiqədə mən yenə barışıqda var. O ev onun oğlunun evidir. O evi istediği vaxt, o ev bunundur, gəlsin, mən onun qulluğundayam. Mənim ailem de uşağım da burada olanlar. Gelirsiniz bizim eve. Bu bir. Hayır. Bir söz deyim. Bir gözleyin. Niye getirdiniz? Bu vəziyyətlerden sonra bizim psixologumuza mən döyləm sizsiz. Bu vəziyyət, bu 4 ay müddətində o balamı 15 gün orada işləyib, 15 gün buraya gəlib. Bir dəfə gətirib, bax yoldaşı da bütün günü orada idarələrdə olub. Mən uşağı verirəm bunlara, bu adama uşaq lazım deyil, valla lazım deyil. Çünkü ben deyim kardeş, uşağı illa ki istiyorsan veririm. Bir dakika, bugün gelin Ayten Hanım, vaxtınız olarsa sizinle bir yerde yakın da ərazi. Bir gedin kızınız, oğlunuzun evine. Məncə gedin, bir yerde gedin. Ya pulunu alıp, kanlı... Ay ne olar o sözü bir dakika saklayın da, ne olar ha? Sadık, yine de eyni sözü gelip sana çok yalvardım ne ki... Ne olar dayanın da o getir sözü. Getir sizi yüreğimizde saklayalım. Bəri bak, uşağıma verdiğim duğu ispallı senin bu saat otağında kadınımla yatıştın. Özür istedim bak. Mənim məcburiyyəliyib de danıştırma. Deyir gidip evinde onun yattığı yerde yatırlardı. Yani bu normal söhbətdir. Şeydi, kökü getirip kapıya çökmüştüm, bağı kısıldı, görmedim ki, hamısı Mezar Bey, başka yerde görüşürüz. Evet, evet, deyir ki, gidip ərarvat orada kalırlar, benim oğlumun, kızımın yattığı yerde yatırlar da, yani bu cür. Orada yok. Ha. Aparıp öz evine. Öz evine. Kaç eylem, komisya təşkiliyim. Orada taht görmedim, bak, ben çekilişte. Otağ, ya, uşaq otağı var. O uşaq otağında ümumiyyətlə bunların 5 ama orada bir tane taht var da, orada görüntüde İki tane kravat bir otaqda var, bir otaq qonaq otağı var. Taht da orada, yanlış məlumat veriblər. Taht yerindədir. Axı taht yerindəydi. Hamil məlum, oradan indi axarım. Qavaşçadan aparıb kirada olduğu yerə, kiradan yıldırı gözləri gətir, qapısına tökəndə, o hadisədə qapısında görmüşəm. Ben bir söz deyim, bu ne danışır, bunu baş temiz edilir. Getmek istemişsiniz sonra. Bir dakika Sadık Bey, getmek istemişsiniz. Kardeşsiniz siz, gelin görün buraya, gelin, gelin. Bir saniye, bir neyse rəqiqədə bacarsız artır, gelin de buraya, çıkmak istemişsiniz, istəyirsiniz. Bir mikrofon, o yaxşıdan dur kardeşim, kısa ama vaxtımız çok azdır. Ama karıştırma ailemi, ne olur. Eyləş, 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 sakit. Tağım əlim, kardeşidir. Biz kapılar olmaq için bura gelmemişik. Hassa bir qəşək məsləhət bilirsiniz sizə, tutaq ki, biz dediğimiz sadəcə atam əsəbləşir, əsəbləni cilovlaya bilmir, o da bizə də pis təsir edir. Ancaq bayaqlar müəllim deyirdi, heç atam danışırsa mənim danışmağa yan, haqqım, hüququm da çatmır. Atam deyir, yan böyüktü deyir. Amma müəllim deyirdi, ev bizə lazımdır, öyle istəmir. Amma o mənim qardaşımdır, onu heç kəsə verməliyim. Yani onu bilir. Əşi, bir qardaşın üzündən bir dəfə öptün mü? Bir dəfə əzizlədiniz mi? Get 4 ayda bir dəfə gətiribsən o uşağı mənim yanıma. Bizim istədiyimiz odur. Mən Allahın da olsun. Nə müftidə gözümüz var, evi də veririk bunlara. Amma o bizim qardaşımız. Ona məhkəməncə, barışıq tamam. Başqa... Bir dəqiqə mənim bir sualım olacaq, zəngə baxacağıq. Bir saniyə. Mən qısa-qısa bir təşəkkür edim, sual verəcəm Sadiq bəyə. Acı Seftə təşəkkür edirik. Alın Acı Seft və Acı Gold. İndi ikisini də təqdim olunacaq. Qrip zamanı, soyuq dəymə zamanı istifadə edin deyirik. İnanın tam bax məndə də boğazda şişlər var. Mən veriliş boyu istifadə edirəm, məcburam. Çünki çox da yaxşı təsir edir. Ulduz 7700-dan həm ətraflı məlumat ala bilərsiniz, satış yerləri ilə bağlı məlumat ala bilərsiniz. Xüsusi vasitədir, xüsusi üsulla hazırlanıb deyə. Bu elə xüsusi insanlar üçün, yəni sizlər üçündür. Zəng edin satış yerinə məşğul olmaq istəyənlər də Ulduz 7700-a şəhər nömrələrindən pulsuz müraciət edə bilərlər. Azər Hüquq Mərkəzinin nömrəsini təqdim edək. 055-727-37-37 Tağım Əlimgilin komandası və bu nömrələr 050-070-lə də 727-37-37 zəng edirsiniz, ətraflı məlumat alırsınız, qəbula yazılırsınız, qeydiyyatla da bağlı müraciət edirsiniz. Qarabağ Xalq Təbabəti və Astepatiya Ahı Musayev ayına əlaqə saxlamaq istəyənlər elə indi veriliş bitən kimi yığsın, müayinə ödənişsizdir. 055-727-36-46 055-727-36-46 Ora yeriyə bilməyən insanlar gedir, qaça-qaça qayıdır.
gətirib. Bax, tam səmimi deyirəm. Diz əməliyyatları bilirsiniz, təhlükəli olur bəzən, amma Ahu xanımcıl bunun yolunu tapıb. Qayıdışın nömrəsini təqdim edək. Narkomaniyaya son qoymaq istəyənlər 055-422-44-40 nömrəsinə elə indi zəng edin. 422-44-40 ətraflı məlumat alın. Özləri gəlib, özləri qardaşlarımızla söhbət edib götürüb aparırlar mərkəzə. Qaldı bu məsələyə. Biz verilişdən sonra bir söhbətimiz olacaq qısa. Biz tamaşaçılarla sağollaşaq, qərarı sabah deyərlər. Amma vəkil dediyim kimi söz verdim, vəkil sizə də ayrılacaq, sizin də vəkillə olacaq təbii ki. Amma burada ortada qalan Yusuf oldu. Bugün Yusufə biz, belə deyək, əsas evi ilə bağlı addım ata bildik, amma barışığı yox, çox təəssüf ki. Biz tamaşaçılarla sağollaşaq, tamaşaçılarla sağollaşaq.